Başlayaq. Başlayaq. Mən bir dəfə Danimarkada 12 nəfərlə bir yerdə gecələmişəm məsəl üçün. Necə yəni edir? Kazarma kimi, necə olsun? Kazarma kimi. Kazarma kimi, 12 nəfərlə. Kazarma demeyin, kazarmaya girmək olmur axşam. Dedilər ki, pasportumu ver, gedirik polis idarəsinə gəlməyə. Mən də belə yola baxdım, gördüm yol boşdur, qaçdım. Deməli avtomobili ilə məni qarşıladı. Sonra yolda gedəndə belə yol meşəli, qaranlıq gedir. Və gedib də peşman olduğum hələ bir ölkə olmayıbdı. Sərfəli səyahət etmək istəyirsinizsə, öncədən planlayırsınız, bu birinci qaydadır. İş intervyusu mərhələsinə gəldikdə, müsahibə mərhələsinə gəldikdə, mən sizinlə rahat danışdığım kimi danışa bilmir. Yəni vətənpərvərlik burdan başlayır. Yəni ki, müharibədə bayrağı taxıb da gəzməklə bulvarda məsələ bitmir. Cübləndim ki, siz bu qədər proyekt edirsiniz də, nə yaxşı edirsiniz, maliyyəniz yoxdur. Sonra başa düşdüm ki, bu sizin sırf cəmiyyət üçün olan bir təşəbbüsünüzdür. Xanım dəmir bazarına gedibdi, çünki oradan dəmir alırdıq. Sənin şəxsi biznesin olanda, sən 9 saat işləmirsən də, sən işləyirsən 24 saat. Adım yaxşı fit çala bilirəm elə. Çala bilərsiniz. Ələkbər Ovajailə Ələkbər qızı 1993-cü ildə Gəncə şəhərində anadan olmuşdur. Gəncə şəhər Uşinsk adına 29 nömrəli tam orta məktəbi bitirmiş, Bakı Dövlət Universiteti və İqtisadiyyat Universitetində təhsil almışdır. Şəxsi biznes sahibi olmuş, hal-hazırda səyahət blogeri və kəşfiyyat layihəsinin rəhbəri kimi fəaliyyət göstərir, subaydır. Biznesinizin texnologiya tərəfdaşı IT Pro Azərbaycan şirkətinin sponsorluğu ilə verilişimiz davam edir. Dəyərli izləyicilər, salam. Sizi Bizneskar kanalımızda salamlayırıq. Bizneskarın bugünkü qonağı, deməli, səyahət blogeri, kəşfiyyat layihəsinin rəhbəri Jalə Ələkbərovadır. Jalə xanım, xoş gəlmişsiniz. Xoş gördük. Təşəkkürlər dəvət üçün. Sağ olun, çox sağ olun. Jalə xanım, bizdə bir adətdir. Özünüzü təqdim eləməlisiniz izləyicilər üçün. Jalə Ələkbərova kimdir? Daha çox belə deyək də insanlar məni səyahət blogeri kimi tanıyır, eyni zamanda kəşfiyyat layihəsinin təsisçisi kimi. Bundan əlavə olaraq da mən əslində artıq 4 ilə yaxındır ki, layihə menecer olaraq çalışıram. İnkişaf layihələrinin idarə edilməsi sahəsində çalışıram. Aha. Yəni o da bir çox da görsənməyən bir tərəfimdir belə deyək. Gəlin belə deyək, onda bir belə deyək, sıralama ilə gedərək ümumiyyətlə. Bax, necə oldu ki, qərar verdiniz də ki, bu səyahət blogeri olacağım da, yəni bu proses necə getdi? Aha, bu proses baş verdi 2016-cı ildə. Deməli, mən mübadilə proqramı ilə yaşayırdım Bolqarıstanda. Təhsil almağa getmişdim, bir semestr orada təhsil alacaqdım Bolqarıstanın Sofiya şəhərində. Və ona dək də mən artıq bir 15 ölkədə olmuşdum. Yəni, Bolqarıstan mənim bir 16-cı ölkəm idi. Və ora getdikdə... Neçə yaş idi bu, belə? 21 yaşında. 21 yaşında 16 ölkədə idi. Bəli, bəli. Olmuşdum artıq. Çünki mən müxtəlif beynəlxalq layihələrdə iştirak edirdim və o layihələr vasitəsilə gəzmək imkanım olurdu bu ölkələri və bu şəhərləri belə deyək. Yəni, il ərzində olurdu ki, ən azı 8 dəfə, 6 dəfə səyahət edirdim fərqli ölkələrə, fərqli şəhərlərə belə. Və bu beynəlxalq layihələr vasitəsilə belə deyim də. Və Bolqarıstana getdikdə isə mən yeni bir imkanları kəşf etdim ki, sərfəli səyahətin yolları var imiş. Çünki o vaxta görə artıq neçə il keçibdi, 6 il keçibdi. O vaxta görə Azərbaycanda low coster anlayışı, ucuz uçmaq, 10 avroya bilet almaq bu bir yenilik idi, belə deyək. Və mən də orada olduğum müddətdə bu imkanlar mənim üçün açılmışdı. Çünki Avropadasan və Avropada olan uçuşlar Şengen ərazisi boyu, belə deyək, çox rahatdır, ucuzdur və s. Səyahət etməyə başlayırdım orada və edirdim bu səyahəti. Sonra isə mənim eyni zamanda, belə deyək də, Azərbaycan kənardan izləmək kimi bir imkanım da oldu. Yəni, mən Bolqarıstandayım və kənardan baxa bilirəm. Bir var ki, siz məsələnin içindəsiniz, buradasınız və Bakını müşahidə edirsiniz. Biri də var ki, kənardansınız və insanların sosial mediada paylaşımları, yəni biraz kənarlaşırsan və kənardan baxmaq kimi bir imkanın olur. Və müşahidə etdikdə fərqinə vardım ki, hələ də bəzi xanımlar var ki, yenə də əziyyət çəkirlər, valideynləri razı salmaq üçün xaricə getməyə və s. Yəni, bu 2016-cı ildə, baxmayaraq ki, 2022-də də bu problemlər var, amma hər bir halda, yəni mən orada onu müşahidə edirdim ki, xanımlar hələ də əziyyət çəkir, xaricə getməklə bağlı, ümumiyyətlə bu imkanlarla bağlı ki, Erasmus layihələri var, ondan sonra könüllü proqramları var, o vaxt EVS adlanan və s. Bundan da çox xəbərdar deyil gənclik. Siz bir dənə nəyə soruşmaq istəyirdim, elə bu layihələriniz var, deyil mi? Bəli. İnstagramda da gördüm o sizin o layihələrinizi, Avropa... Həmrəli korpusu və əvvəl o adlanırdı, European Voluntary Service adlanırdı əvvəllər. Siz bax, mən düzdür bunu deməliyəm, qorxuları əbəs yerə deyil, bilirsiniz ki, yəni... Bu dəqiqə istənilən insan məsələ bir xəyallar söz verirlər, amma insanlar apararlar, sonra bu
cinsi bu bəli, insanın alveri qurbanı olurlar və s. Bəli, bəli. Hə, ona görə bəlkə deyirəm, ona görə insanlar qorxurlar. Bəs maarifləndirmə nə dərəcədədir bu sahədə? Elə məsələ ordadır ki, mən o müşahidəni etdikdə gördüm ki, insanlar çəkinir tək bir ölkəyə getməyə. Ümumiyyətlə layihələrə güvən belə aşağıdır. İnsanlara deyirsən ki, Erasmus layihəsi Avropa Komissiyası tərəfindən maliyyələşir və qaranlıq qalır ki, Avropa Komissiyasının da marağı var ki, bizə pul xərcləsin. Bəli. Və məsələ də ordadır. Yəni bu problemlərin fərqinə vardığım üçün mən düşündüm ki, niyə də bu maarifləndirməni həyata keçirməyim? Və bunu bloqum vasitəsilə edim, belə deyim də sizə. Və onda artıq mən 2016-cı ildə başladım, uzaq sahillərdə layihəsini yaratdım. Və orada birinci əsasən bloq yazıları yazırdım və insanlara izah edirdim ki, xaricə necə getsinlər, bu beynəlxalq layihələr nədir, necədir? Və belə də davam edir artıq 6 ildir ki, ölkələrimin sayı da artdı bu müddət ərzində və ən əsası bu paylaşımlar nəticəsindəki paylaşımlar sırf Azərbaycan dilindədir. Çünki məqsəd odur ki, etiraf edək ki, birinci kurs tələbəsi, ikinci kurs tələbəsi Azərbaycanda o qədər yüksək ingilis dili səviyyələri olmur. Və bu da informasiya çıxışı limitləyir. Mənim isə məqsədim onlara motivasiya verməkdir ki, elə sən ingilis dilini günü bugündən öyrənsən, gör necə də gözəl qapılar açılacaq sənin qarşında. Rahat səyahət edəcəksən, gedib fərqli mədəniyyətləri kəşf edəcəksən, özün üçün gələcəkdə karyeran üçün çoxlu bacarıqlar, elə yumşaq bacarıqlara yiyələnəcəksən. Əslində yəni, belə baxanda yaxşıdır. Nasıl biz mən özüm yəni belə də dörd gözlə axtarardım ki, yəni elə bir insan olsun, həqiqətən köməkli eləyə bilsin. Çünki özümüz də indi sizlər sırf vaxtda yəni istəyirik ki, təbii ki, belə şeylər ingilis dilini təkmilləşdirək, belə əlavə gedək, dünya görüşümüz artsın. Təbii ki, bu vacib bir şeydir, amma gördüyünüz kimi bizim vaxtımızda yox, bəlkə də var idi, biz bilmirdik. Amma, məsələ oradadır, maarifləndirmə məsələ... çox az idi. Amma indi, məsəl üçün, bu 6 il sonra indi müşahidə etdikdə çoxlu şəxslər var ki, sırf fərdi inkişaf istiqamətində çoxlu paylaşımlar edirlər və ya imkanlarla bağlı paylaşımlar edirlər. Artıq belə var. Bəli, bəli. Artıq hamı, biz siz əvvəl var idi ki, elə özüm bilim bəsdir. İndi isə mən deyə bilərim ki, hər kəs paylaşmağa açıqdır. Və bu da çox gözəldir. Bu da cəmiyyətin müsbət yöndə dəyişiminə gətirib çıxacaqdır. Siz paylaşırsınız, mən paylaşıram digərləri və hamımız tək özümüzü düşünmürük, ətrafımızı da, cəmiyyətimizi düşünürük. İndi bu fərq var artıq və fərqli sahələrdə paylaşımlar edən insanlar var. Baxın, ben indi bu qədər ölkədə gəzmişəm. Nə qədər ölkədə? 28-dir indi. 28-dir, anlaşıldı. Mən də baxsam da 3-4 tez olur. Deməli ki, bu görüşdən də sizi Misirə göndərməliyik. Yox, mən biraz başqa cür səyahəti sevirəm, indi onun haqqında da danışarıq. Gəlin belə eləyək. Bax, aralarında bu səyahət elədiyiniz ölkələr arasında belə unudulmaz xatirələr bıraxan, məsəl üçün, bir üç ölkə varmı deyə bilərsiniz ki, bəli, bax, bu ölkə. Mən sizə tam səmimi deyim. Ya şəhər deyək. Ya. Bəli, bu getdiyim bütün ölkələr, belə, mənim üçün çox əzizdirlər, çox doğmadılar və hər birini sevərək getmişəm. Və bu səbəbdən hər birində də xatirələr var. Ümumiyyətlə, mən o xatirələrlə yaşayıram. Normalda belə keçmişi çox yaxşı xatırlamıram. Məsəl üçün, universitet illərindən getsəz, 4 il oxumuşam, onlar mənə 10 gün kimi gəlir belə də. Çünki orada maraqlı içində baş verməyibdir. Amma desək ki, 6 il bundan əvvəl Portuqaliyada qaldığın hostel yadındadırmı? Bəli, yadımdadır. Və mütəmadi çalışıram ki, səyahətdə onun olan xatirələr yadıma salım ki, unudulmasın bunlar. Və mən o xatirələrlə yaşayıram söz nəsil mənasında. Ən unudulmazı, məsəl üçün, mənim üçün Mərakeş idi. Yəni, ilk dəfə idi ki... Mərakeş. Bəli, Mərakeşə də getmişəm və ilk dəfə idi ki, əsasən Avropada səyahət edirdim. Mərakeşə gedəndə 2016-cı il idi və çox fərqli idi və eyni zamanda o qədər əziz və dəyərli idi mənim üçün. Çünki özünüz də yəqin izləmişsiniz o klon serialı, o qədər bizə yer edilmişdi, o qədər maraqlı idi, fərqli idi. Gedib onu öz gözlərimlə görmək, fəsi görmək və sonra o inanılmaz təəssüratlar idi və eyni zamanda o fərqliliyi görmək ki, insanlar orada necə çörək paylayırlar, necə ümumiyyətlə satış prosesi baş verir, necə yeməklər hazırlanır ki, sanitariya yoxdur, gigiyena yoxdur, amma hamı xoşbəxt şəkildə belə deyək də qidalanır. Orada heç kəs gözləmir ki, sən əlcək taxıb yemək çəkəcəksən, amma nətər gəldi çəkir. Amma onunla belə hamı xoşbəxtdir və mən də o xoşbəxtlikdə belə deyək, o bu havadan zövq alırdım. Ondan sonra Nizza məsəl üçün Fransanın cənubu inanılmazdı. Yəni mən ilk dəfə orada lazurni belik deyirlərdi, o firuzəyi rəngdədir və mən şokdaydım ki, inanılmaz suyun rəngi. Bəli, belə baxıb qalmışdım ki, suyun rəngi belə ola bilər. Bu, yəni bu dənizdir. Necədir? Baxmayaraq ki, Aralıq dənizini daha öncə də görmüşdüm də o inanılmaz idi. O xatirələr hələ də gözümün qabağındadır, o lazurni belik. Ondan sonra başqa sizə hardan danışım? İordaniya, yəni Petra məsəl üçün dünyanın 7 möcüzəsindən biri. Bir digər məsələlər də bu emosiyaları qatan, bir tək o məkanlar deyil, bir də ki, xəyallarımın reallaşmasıdır. Çünki mən arzulayıram ki, dünyanın yeni 7 möcüzəsinin hamısını görəcəm.
və artıq ikisini görmüşəm və ora getdikdə başa düşürsən ki, bu arzun reallaşdı. Eyni zamanda görürsən ki, insanlar bunu necə yaradıb da, yəni o vaxtlar bu təəssüratlarla insanlar gəlir. Mən gəlirəm ən azından səyahətlərdən. Ona görə nə xərclədiyim maddiyyat mənim üçün orada əhəmiyyət daşıyır. Çünki o emosiyaları yığıb gətirirəm və heç vaxt düşünmürəm ki, ay o qədər xərclədiyim pula məsəl üçün maşın almaq olardı, nəsə almaq olardı və sən mən düşünürəm ki, qocalanda da mənə qalan o xatirələr olacaq. Təbii ki. Bir də mən baxıram sizin bloqlarda bir şeyə fikir verdim. Siz əsasən büdcəli səyahəti daha çox önə çəkirsiniz ki, bəli. Daha az xərc etməklə belə deyək səyahət etməyi. Yəni ki, bu necədir? Az pulla səyahət. Siz də açıq, mən özüm də o tipli səyahətlər eləmişəm. Yəni hər iki tipində səyahət eləmişəm. Bunu yenə də sizdən eşitmək istəyirəm. Nədir? Yəni bu nə deməkdir bu? Sərfəli səyahət, bloqun əslində bir üç məqsədi var da belə deyək. Birinci məqsəd ondan ibarətdir ki, insanları maarifləndirmək, gənclərə ələxsusda bu beynəlxalq layihələr, tədbirlərlə bağlı məlumatlandırmaq. İkinci, sərfəli səyahətə ilhamlandırmaq, insanlar başa salmaq ki, sərfəli səyahət də mümkündür. Və üçüncü istiqamət isə bundan ibarətdir ki, fərdi inkişaf istiqamətidir ki, gənclər başa düşsün ki, könüllü fəaliyyət vacibdir, sosial aktivlik vacibdir, yumşaq bacarıqlar deyə soft skills kimi məqamlar var və onların üzərinə elə nə bilim 15-16 yaşından belə çalışmaq lazımdır. Yəni bu üç istiqamətdə mən fəaliyyət göstərirəm və o ikinci istiqamət sərfəli səyahət nədir? Niyə ümumiyyətlə ona ehtiyac duydum? Çünki bizdə bir fikir var ki, ay səyahət üçün çoxlu pul lazımdır. Çünki hamının ağlına gəlir Antalya 5 ulduzlu otel, qəşəng yeyib içmək, bir də dəniz. Amma əslində tək ki, o dəniz xətrəsi üçün getmək istəyirsinizsə, istirahət üçün getmək istəyirsinizsə, elə daha öncədən planlaşdırıb, məsəl üçün, Buta Airways ilə Bakıdan Alanya, Bakıdan Antalya ya və bu kimi istiqamətləri bilet almaq olar da, belə deyək də, ucuz yolla, Bakıdan İzmirə, bəli, yəni, indi hal-hazırda çox gözəl imkanlar var, yəni, Bakıdan Budapeştə uça bilərlər, çox ucuz qiymətə, Abu Dhabiyə gedə bilərlər, seçimlər genişdir. Sadəcə olaraq o istəklər məsələsi var da, əgər siz deyirsiniz ki, mən getmək-getməkdir, yalnız 5 ulduz otelə gedirəmsə, o sizin istəyinizdir. Amma mən insanları başa salmaq istəyirəm ki, yəni o Antaliyasında və ya o Abu Dhabidəsində, Abu Dhabidə bir tək 5 ulduzlu otel yoxdur. Orada 2 ulduzlu otel də var, 3 ulduzlu da var. Gedib sağ-salamat qalacaqsınız. Və şərt deyil ki, siz taksilərdə gəzəsiniz. İctimai nəqliyyat var. Siz rahat ictimai nəqliyyatdan istifadə edə bilərsiniz. Yəni bunun yollarını izah etməyə çalışıram. Çünki mən inanıram ki, inkişaf səyahət vasitəsi ilə gəlir. Yəni insanlar gəzdikcə, gördükcə dünya görüşü dəyişir, fikirlər dəyişir, fərqli mədəniyyətləri görürlər, yaxşı nümunələri görürlər. Ki, sonra da onu gəlib Azərbaycanda tədbiq eləsinlər, ən azı görsünlər ki, bu fərqlilik də var, biz niyə elə bir belə deyək, daha konservativ düşüncədəyik? Yəni, mən inanıram ki, inkişaf sırf səyahət vasitəsi ilə gəlir. Baxın, məsəl üçün, elə bir şey olubmu ki, məsəl üçün, ölkələrdə getmişsiniz, hər hansı bir ölkə şəhərə deyək, onların qayda-qanunları var və o qayda-qanunları pozmuşsunuz. Bircə dəqiqə görüm, mən nə vaxt ştraf eləyiblər, yoxsa eləməyiblər. Hə, mən biraz qayda qanun pozmağa çox belə yaxşıyam. Çünki qayda qanun belədir də, yəni biletin qiymətləri çox baha olur. Məsəl üçün, Avropada siz bir iki astanovka gedəcəksiniz, o bilet 3 avro pul verməz. 6 manat eləyir, onu mən tez beynimdə manata çevirirəm, o biraz çətinləşdirir vəziyyəti. Və olur ki, Balqarstanda məsəl üçün bunu çox edirdim. Balqarstanda yaşayanda orada deməli, siz avtobusa minəndə bilet alır. Alırsınız. Biletin bir gedişi 1 manat 60 qəpiyi idi, düz yadımdadırsa. Və o bileti belə deyək də puncher var, orada bir aparat var, salırsınız və o deşir onu. Bəli. Səfranı o deşir onu, o müəyyən deşiklər olur, hələ avtobusun öz deşiyi olur. Bir də kontrolör olur ki, gəlirlər, yoxluyurlar. O prosta həmişə olmur. Orada. Həmişə olmur, bəli. Mən də orada yaşayanda müxtəlif taktikalar və texnikalar düşünürdüm ki, necə bileti alırdım, saxlayırdım, gedirdim, əyləşirdim pancherin yanında və hər dayanacaqda baxırdım ki, kontrolörlərdə də qara giyinirlər. Var yoxsa yoxdur, var yoxsa yoxdur. Bir dəfə ilişmişdim orada, hə? Sonra hətta o dərəcədə ilişmişdim. Yox, qaçmışdım yəni yanına. Hə, belə əməli başda. Məni tutdular orada. Necə oldu? Onlar girəndə mən tez pancher eləmək istəyirdim. Onlar başa düşdülər ki, yox da, çox da ağıllı deyilsən əzizim.
gəl. Düşürdülər məni avtobustan, avtobustan düşürdülər. Dedilər ki, pasportunu ver, gedirik polis idarəsinə cərimeyə. Mən də belə yola baxdım, gördüm yol boşdur, qaçdım. Qaçdım. Sonra yenə qaçdı, tutulandan sonra yenə qaçdı. Onlar orada məni tutmuşdular ki, cərimələsinlər. Amma qolumdan falan tutmamışdılar da, yəni prosto söhbət edirdilər. Mən də belə yola baxdım, yolun qırağındaydı. Biz Azərbaycanlı qaçabilirik. Gördüm, yol boşdur, tez qaçdım o tərəfə doğru və sonra. Amma çox stresliydi, yəni 1.80 qəpiyə dəyməzdi də o qədər. Sonra ürəyim yerindən çıxırdı, belə özünə gəlmək bilmirdim ki, o boşu biabırçılıq. Amma indi artıq özümə əziyyətləri vermirəm. Bir dəfə dərs götürmüşəm. Mən belə yadımdadır, məsələn, Moskvada olanda onlarda da eyni tipli idi, o tipdən işləyirdi. Biz, mən daima cimdə bilet olurdu və biletlə gəzirdim, ay gəzirdim və lazım olanda ancaq görürdüm, gəlir onda vururdu. Hə, vururdu. Hə, vururdu, yəni ki, belə şey idi. Olur belə şeylər. Bir də, bax, səyahətdə çox maraqlı bir məqam, bilirsiniz nədir, bu yemək məsələsidir. Çünki bizim, belə deyək, tarasyon elədi ki, biz biraz, əslində mən istənilən yeməyə hazıram, yəni ki, orada bir problem olmur məndə. Sadəcə olaraq bir xatirəmi yadıma salmaq istəyirəm. Mən birinci dəfə Dubayda olanda gəldim, istədim yemək yiyəm. Onlarda da orada çox qəribə belə, hər yerdə o belə bir çox qəribə bir ətir var, iyi var. Ədviyyatın ətri. O, hər yerdə, bəli, ədviyyatındır. Siz təsəvvür edin ki, mən orada olduğum 3 gün ərzində o ədviyyata nə görə, ümumiyyətlə yaxın durmadım yeməyə, arıqlıq gəlmişdim oradan. Təsəvvür edin, arıqlıq gəlmişdim. Hətta vəziyyət nə idi? Hətta bizim McDonald's-da belə geçsəm, McDonald's-da da o var idi o ətir. Yəni, hər yer o idi, hər yer elə idi. Bax, sizdə belə bir anlar olub mu ki, məsələn, getmişsiniz, yəni, ya baha olubdu, ya nə bilim şey olub, heç nə yiyə bilmirsiniz. Bəli, olubdu. Mən ümumiyyətlə, bir də onu deyim, kaprizli biri deyiləm mən, yəni, qurman da deyiləm ki, daş da yumuşaq, nə olsa, əsas məsələ yiyim, acı qalmayım, bu prinsiplə səyahət edirəm. Avropada ələxsus belə olur ki, sən restoranda əyləşmişsən, sən azı bir 15 avro ödəməlisən də, bu da bizim pulu 30 manat edir və 15 avro gündə 3 dəfə belə qidalanmısan. Ona görə mən sendviçlər düzəldirdik, belə deyək də, evdən çıxanda səhər zaftırkımızı eləyirdik evdə, ondan sonra günorta yemək üçün öncədən sendviç hazırlayırdıq. Daha axşama ucuza artıq, başa gəlirdi. Bəli, daha ucuza başa gəlirdi. Axşama artıq restoranda yiyirdik, belə planlaşdırırdım. Amma sırf ac qaldığım bu Hindistanda baş veribdi. Hindistanda belə idi ki, çox ədviyyatlıdır yeməkləri, mən ümumiyyətlə acı heç nə yemirəm. Və bütün mənim Hindistan səfərim sadəcə orada çörəkləri var, nan adlanır. O çörək və sudan ibarət olubdu. Çünki qalan nə yiyirdin, hamısı çox acı idi. Bundan əlavə olaraq da elə onun qonşusu Şırlanka, ki təzəlikcə gəlmişəm, mart ayında getmişdim və bizə Şırlankada zülüm verdilər də sözün əsl mənasında. Çünki bir dənə ədviyyatsız yemək yox idi da, belə deyim sizə. Hər şey, toyuq yiyirsən ədviyyatla da, düyü yiyirsən ədviyyatla da, nə qədər izah edirsən ki, xahiş edirəm ədviyyatını az əlavə elə, yenə görsən ki, alışıb yanırsan. Belə olurdu. Və siz deyirsiniz McDonald's, onların da deməli ki, pizza hatları var. Pizza hatda sən toyuqlu pizza sifariş verdinsə, o belə acı gəlir. Yəni belə bir təcrübə yaşamışam. Yox, mən onlardan sonra öyrəndim o məsələni. Onlar, sən demə, isti ölkə olduğuna görə daha çox mikrobları öldürür. Bəli, bəli. Eynən Hindistanda da elədir. Abu Dhabidə də bir təzəlikçi olanda, mart ayında, Abu Dhabidə də eynən biz yerli əhalinin daha çox qidalandığı yerə gedirdi. Çünki daha ucuzdur, daha maraqlıdır. Əllərinlə yeyirlər, çox maraqlı idarları müşahidə edəmək. Küçədə mən deyim ki, küçədə yeməklər hansı ki verirlər, həqiqətən dadlı yeməklərdir. Bəli, bəli. Dadlı yeməklərdir. Mən sonradan onu tapdım, təbii ki, axtarışlardan sonra. Tapdım ki, belə şey, özə birinci dəfə də tapmadım, ikinci dəfə gedəndə tapdım elə ki, çöldə də yemək olarmış. Həmən gəl bir restoran aradasa, bir yer axtarım. Baxır, harada? Siz Hindistanda onu tövsiyə etmirəm? Yox, Hindistanda yox, Hindistanda yox. Amma Abu Dhabidə, məsəl üçün, biz yerli əhalinin gedəyi yerlərdə yeyirdik. Bir mənə maraqlı idi ki, o insanlar orada daha belə deyək də, işlək, daha çox belə zəhmətkeş şəxslərdir də, daha aşağı büdcə ilə. Və onlar daha çox belə deyək də, o mədəniyyəti göstərir sənə ki, əyləşirlər, əllə yeyirlər, çəngəl qaşıqla yemirlər. Daha çox Hindistan, Pakistan da, yəni, amma onlar da var idi, bəli, amma ərəbləri də görürsən orada. Biz Abu Dhabidən azından izləyə bildik. Dubayda daha çoxdur xaricilər, amma Abu Dhabidə biz ərəbləri görə bildik. Baxın, büdcəli səyahətin bir dənə çox maraqlı məqamı özünlə paltar götürməkdir. Bəli, əşyalar. Biz, mən gedəndə ümumiyyətlə bir dənə böyük bir çanta ilə bir özümlə götürürəm paltar. Çünki orada mən onu heç halda yüyə bilməyəcəm, bir şey edə bilməyəcəm. Və səyahət elədiyin yerlər kurort zonası olduğuna görə çox pahalı olur. Orada nəsə almaq yəni mənasızdır.
Yanımdan çok götürürüm adeten o zaman. Ben istifadə edirəm de, öyle deyim. Ama bütçeli səyahətdə bilirsiniz de, o məhdudiyyətimiz var. Bəli, bagajda məhdudiyyətimiz var bizim. Elbette ki, burada ilk önce elbette planlama çok şartlı. Sərfəli səyahət etmək istəyirsinizsə, önceden planlayırsınız. Bu birinci qaydadır. Önceden bütün səfərlə, hansı nəqliyyat vasitəsilə gedəcəksiniz, hansı şəhərə gedəcəksiniz, bu biletleri önceden alırsınız, viza lazımsa vizaya müraciət edirsiniz. İkinci məsələ, orada olduğunuz müddəti de planlamaq lazımdır. Yəni həmin Romaya ucuz bilet aldım, gedirəm Romaya, amma siz oranı belə planlamalısınız ki, mən Romaya gedirəm, hansı muzeylərə gedəcəm, necə oteller. Bəli, çox yer var gəzməyə və sizin 10 gününüz yoxdur ki, deyəsən, başım hara, ayağımda ora gedim, gəzim. Yox, və əlbəttə çox görmək istəyirsinizsə, yox siz o sərbəst səyahətdən zövq alırsınızsa və sizi narahat eləmir ki, siz heç gedib Vatikan muzeyinə girmədiniz, bu sizi narahat etmirsə, xoşbəxt gedin, gəzin, heç nəyi də planlamayın. Yox, siz deyirsinizsə ki, getmişkən Vatikan muzeyini görəcəm, Koliziyə girəcəm, məsələn, Romada və başqa yerləri görəcəm, bunu planlamaq lazımdır ki, həm vaxtınız baxımından planlayasınız, çünki sizin əksər halda sərfəli səyahətdə 10 gününüz olmur, limitli olur, 1-3 gününüz, 5 gününüz olur ki, onu doğru planlayasınız. Hansı muzeylərə gedəcəksiniz, hansı marşrutlardan istifadə edəcəksiniz, nəyə ayaqla getmək olar, nəyə avtobus bileti almaq lazımdır. Yəni bu kimi məqamları dəqiqləşdirmək lazımdır. Canım, bu yəni paltarı ona uyğun seçməli, ona görə. Bəli, bəli, paltarı da eynən ona uyğun seçməlisiniz. Öncədən baxmaq lazımdır hava durumuna. Hava durumundan sonra gəlirik, keçirik paltarlarımıza baxırıq. Sonra hesablayırıq neçə gün orada qalacaq, neçə günə bizə neçə paltar lazımdır, o belə hesablanır. O paltarları yığdınız. Sizin bagaj tələbiniz var, baxır hansı hava yolları ilə gedirsiniz, amma low coster, yəni bu ucuz və sərfəli hava yollarıdırsa, onların tələbləri var. Ya siz bagaj alırsınız, ya da ki bagajsız yalnız bel çantası ilə gedirsiniz. Yox, büdcəli gediriksə də, yəni büdcəli yetməsə aydın məsələdir ki, hər şey var da artıqlamasını edir. Büdcəlidə də yenə bagaj da seçə bilərsiniz və ya yalnız bel çantası seçə bilərsiniz biletin növündən asılı olaraq və orada artıq bu hamısı planlamadan da havaya baxdıq, qalacağımız gün sayına baxdıq, əşyaları elə yığdıq. Amma siz məsəl üçün gün sayına görə deyirsiniz ki, 3 dənə paltar bir üçünü də götürürsüz ki, əşi bu çirklənər, bu ilə eləb gedirsiniz. Amma sərfəli səyahətdə elə olmur, çirklənər, orada yuvaram, həll eləyərəm məsələni. Kimi yanaşmaq lazımdır. Çünki bagajınız böyük, ölçüsü böyük olduğu təqdirdə siz əlavə ödəniş eləyəcəksiniz bunun üçün. Və ya da ki, bir dənə də alternativ variant var, üstünə üst-üstə geyinirsiniz və elə keçirsiniz. Yəni bizdə çarə tükənmir söz nəsi mənasında. Həmişə variant var. Bir dəfə mən yadımdadır belə qaydanda. Mən səfərləmişə istə ölkədən danışıq qaydırdıq. Qaydanda həmin vəziyyət idi məndə. Üst-üstə geyinirdim, mən o qədər olur. Yox, üst-üstə gedəndə geyinmişdim. Orada mənə istə oldu, çıxanda istə oldu təbii ki. Yəni, mən gözləmirəm Bakı ilə oranın arası. Deməli, siz hava durumuna baxmamışdınız. Baxmamışam, yox, baxmamışam. Sonra qaydanda da, əksinə bagajım var idi deyə, üstümdə heç nə yox idi, sadə futbolkadaydım. Futbolkadaydım, çıxanda gördüm ki, yox, əvvəl sənə çıxmamışdan qabaq gördüm. Nəsə, belə deyək də, orada sədir salar, yəni, gülürlər, eləyirlər, mən də başa düşmədim işte. Nədir? Amma biz çıxanda, artıq çıxanda başda gördük, soyuqdu. Həməlli başda, yəni tam hiss elədik onu. Bəli, bu məsələ var, bunu da öncədən planlamaq lazımdır. Bir də bir məsələ var, təyyarəyə yaxşı olar ki, hər zaman özünüzlə, indi siz, belə deyək də, ola bilər ki, üşümürsünüz, daha dözümlüsünüz, amma əksərən təyyarələr soyuq olur. Ona görə də lazımdır ki, özünüzlə əlavə bir kurska götürəsiniz. Baxmayın ki, avqustda siz səyahət edirsiniz, təyyarə hər zaman soyuq olur. Ona görə yaxşı olar ki, özünüzlə hər zaman bir kurska götürəsiniz təyyarəyə. Sizdə ümumiyyətlə blogda, blogda deyək, elə bir, məsəl üçün deyək ki, bir checklist varmı ki, misal üçün də Romaya gedirəmsə, bu checklistdən getməliyəm hazır. Və yaxud da başqa bir yerə gedirəmsə, bir checklistdən və yaxud da ümumi bir checklist. Elə varmı ümumiyyətlə? Mən bu checklisti deyərdim ki, mənim deməli, highlights bölməsi var Instagramda və o highlights ki, bio hissəsinin altında olur, orada bütün storyləri yığa bilirsiniz. Yəni, mən məsləhət görərdim ki, bəli, getdiyim bütün şəhərlərdən... Hamısına baxmışım, highlights-ı baxmamışdım. Getdiyim şəhərlərdən o bütün müddət ki, mən paylaşım edirəm, yəni çalışıram, 24 saat paylaşım edirəm və orada çox ətraflı danışıram hər şeydən. Bu belə oldu, bu belə oldu və sər. Siz mənimlə onlayn elə səyahət edə bilirsiniz və ümumiyyətlə, o məsələ orayla bağlı bilməli olduğunuz hər şeyi o storylər vasitəsilə öyrənirsiniz. Bundan əlavə olaraq mütləq şəkildə deməli paylaşımlar edirəm, postlar edirəm, Şri Lankaya gedəndə nə lazımdır, Abu Dhabiyə gedəndə nə lazımdır və o postların da hamısını hashtaglərə yığmışam. Tutalım ki, hashtag işarəsi, yəni DS, ondan sonra JALA və getmək istədiyiniz şəhəri yazın axtarış bölməsində. Onunla bağlı nə postlarım varsa hamısı çıxacaqdır. Yəni bunu belə izləyicilərə rahat, əlverişli tapa bilmələri üçün o JALA hashtagini eləmişəm. Çünki sadəcə yazsam məsəl
üçün Türkiyə və ya İstanbul yazsam çıxmayacaq. İstanbulla bağlı hashtag çoxdur. Amma Jala İstanbul, tək mənəm Jala və İstanbul yazıram. Ona görə belə axtarış üçün asan eləmişim. Mən çünki özüm də heç fikir vermədim ora. Mən sana baxırdım, bloqda baxdım mövzulara, gördüm, həqiqətən maraqlı. Sizlə məsələyə toxunmaq istəyirəm. Bax, orada təbii ki, başqa ölkələrə gedəndə, belə deyək də, biz otel seçimi var da bizdə. Bəli. Əsas məqamlardan biridir. İndi otel ola bilməz, onlarla hostel olar, otel olar, nə biləyim. Airbnb dən ev olar və ya couchsurfing-dən qalarsınız. Bir də couchsurfing, bax, bunu soruşmaq istəyirəm. Ümumiyyətlə, izləyicilərə bunların anlamını hamısını bildirərsiniz ki, bilsinlər nədir. Couchsurfing, mən o maraqlı gəldim. Oradan başlayalım. Orada. Ona görə mən çox maraqlı gəldim. Gəlin oradan başlayaq. Deməli ki, couchsurfing nədir? Belə bir platformadır. Necə ki, Facebookda insanların profilləri var, eynən Couchsurfing-də insanlar daxil olur, öz profillərini yaradırlar, özləri ilə bağlı məlumatları yerləşdirirlər, şəkil yerləşdirirlər və üç tip olur. Deməli ki, ya siz profiliniz var və deyirsiniz ki, mən qonaq qəbul etməyə hazıram, evimdə gəlmək istəyən varsa Bakıya, gəlsin mənim evimdə qala bilər. Ya ikinci tip insan olur ki, axtarışdadılar, yəni insanların profili var, qonaq falan qəbul etmirlər, amma gedəndə qalmaq istəyirlər, məsəl üçün, kiminsə evində. Tutalım ki, mənim profilim, məsələn, sən elədi, profilimi yaratmışam və getmək istəyən də harasa o profil vasitəsilə yazıram digər insanlara ki, kiminki belə deyək də Milanda məsəl üçün ev axtarıram. Yazırsan Milan və oradan sənə siyahı çıxır ki, hansı insanlar qonaq qəbul edir Milanda, kiminki profili var Couchsurfing-də. Bir də üst üstə qonaq yəni ki, pulsuz. Bəli, pulsuz, tam təmənnasız, pulsuz. Couchsurfing-in ideyası elə bundan ibarətdir ki, səyahət sevər insanlar özləri üçün bir platforma yaradıblar və bu platformada ideya odur ki, səyahəti daha rahat etmək, səyahəti daha aşağı büdcəli etmək. Məsəl üçün siz deyək ki, italyansız, səyahəti sevirsiniz, mən də azərbaycanlıyam. Mənim də profilim var Couchsurfing-də sizinlə. Siz istəyirsiniz ki, səyahət edəsiniz və otel xərclərinizi azaldasınız da. Və bu Couchsurfing-dən faydalanırsınız, gəlirsiniz, mən sizi qonaq edirəm və məsəl üçün, mən də Milana gələndə siz məni qonaq edəcəksiniz. Yəni, ideya bundan ibarətdir ki, insanlar başa düşür ki, səyahət nə dərəcədə əhəmiyyətlidir, necə gözəldir, amma ki, maddiyyat bunu limitləyir və o maddiyyat məsələsini həll etmək məqsədi ilə belə pulsuz gecələyə bilirsiniz fərqli-fərqli insanların evində. O adamlar niyə? Əlbəttə ki, indi bir sual yaranır ki, millət dəlidir, evinə tanımadığı adamı salacaq, necə olacaqdır? Elə deyil. Yəni, orada o qədər bir mühit var ki, bir şəbəkədir, bir dəyər var ortada ki, səyahət dəyəri. İnsanlar başa düşür ki, əlbəttə ki, manyak da gəlib mənim evimdə qala bilər, yəni bu fərqlidir, ola bilər, bilmək olmur. Amma onu necə bilmək olur? Deməli ki, əsas ideya və dəyər ondan ibarətdir ki, bəli, sən də səyahət sevərsən, mən də səyahət sevərəm, nə gözəl, gəl mənim evimdə qonaq ol, bir söhbət edək, mən bir azərbaycanlı görüm bu həyatda, belə deyim, heç Azərbaycana gəlməsən belə, sənin mədəniyyətindən danışaq, söhbət edək, yeni bir insan tanıyım. Yəni, məqsəd odur ki, yeni insan tanısınlar, yeni mədəniyyət kəşf eləsinlər. Eyni zamanda da pulsuz evində bir nəfəri saxlaya bilir də bunun qarşılığında ki, adam gələcək, nəsə maraqlı nədənsə söhbət edəcəklər və s. Yəni, budur məsələ. Budur məsələ. Belə priključeni axtarmaq üçün bir şey deyil ki... Baxır, priključeni ola bilər əlbəttə ki. O priključeni də olmasın deyə nə edirsiniz? Öncədən profil analiz edirsiniz ki, bu adamın evində neçə nəfər qalıbdır, bu adamla bağlı nə kimi. Çünki, rəylərdir bu adamla. Bəli, əlbəttə rəylər var. Tutalım ki, mən sizin evinizdə qaldım, siz mənimlə bağlı rəy yazırsınız sonra, mən sizinlə bağlı rəy yazıram. Yəni, sən də rəyləri oxuyursan ki, manyak deyil də, normal oğlandı, yəni məsəl üçün. Bir də yazılmamış qayda var ki, oğlanlar qızları qonaq qəbul edir, əksər halda qızlar da oğlanları qəbul edir əksər hallarda. Bu kimi məsələlər var. Baxmaq lazım. Mən şəxsi təcrübəmi deyə bilərəm. Mən bir dəfə cəmi qalmışam, bir neçə dəfə cəhd eləmişəm, məni qəbul edən yox idi. Bir dəfə cəmi qalmışam və onda da deməli Almaniyadaydım, Frankfurt şəhərində. Orada Technofest keçirdi deyə otellərin hamısı doluydu. Hostellər də 100 avrodan başlayırdı. Mən də başa düşdüm ki, o 100 avronu mən verməyəcəm. Deməli ki, yol nədir? Haqqın yolu Couchsurfing-dir. Gedim pulsuz kimin evində qalım və girdim Couchsurfing-ə, orada mənim profilim var idi və bir də ki, sizin profiliniz boş olmamalıdır, zəngin olmalıdır ki, siz məni bir maraqlı insan kimi başa düşəsiniz ki, profilə baxdınız ki, nə maraqlı qızdır, travel bloggerdir, nə maraqlı, bu gəlsin danışsın, görüm nəyi var, nəyi yox, Azərbaycandan danışsın və eynən də sizin profiliniz zəngin olmalıdır ki, kimsiz, nə işlə məşğulsuz, harada işləyirsiniz ki, mən başa düşüm ki, nə qədər adekvat, nə qədər güvənilir insansınız, belə deyim də. Bəs bir də məsələsi, bax, yəni bu
almağa nə daxildir? Bir giyinməksə də daxildir. Yoxsa yenə özümüz alırsınız. Yox, baxır, necə fərqli. Mən məsəl üçün öz təcrübəmi sizə də bölüşəndə. Yeməyə də daxil olsun. Olur, mən sizə deyirəm də, mən də elə idi ən azından. Yəni orada yazmırlar, otel kimi yanaşmırlar. Sən bir qonaqsan evə gedirsən. Bu da insanın mədəniyyətindən asılıdır. Bəzi adamlar qarşılır, deyir, "Oldu, salam, xoş gəlmisən. Buyur, burada yatacaqsan." Məsələ burada bitir. Bəzi adamlar da var ki, məsəl üçün mənim keysimdə məni deməli kim qarşılamışdı? Frankfurt. Mən Frankfurtda deyildim. Köln-də idim, Köln şəhərində idim. Deməli, Ukrayna əsilli bir oğlan idi və Almaniyada yaşayırdı, orada işləyirdi falan. Və hətta o dərəcədə ki, sən ondan danışırsan ki, necə gəlim çıxım sənin evinə, o izah eləyir ki, mən ən azından izah eləmişdi ki, mən özüm səni qarşılayacağam. Qatar stansiyasında hatta bəli, maşınım var, maşınla səni aparırım, amma işdən gec çıxıram, xəbərin olsun, onun üçün gələrəm. Dedim, problem yoxdur, mən səni gözləyəcəm. Biz razılaşdıq və o adam o qədər mədəni idi ki, öncədən dedi ki, narahat olma, mən uniforma da gələcəm. Deməli ki, uniformam göy rəngdə də işçi uniforması, yəni məni görüb qorxma da. Sadəcə işimlə əlaqəli uniforma giyirəm. Bu qədər detallı. Deməli avtomobili ilə məni qarşıladı. Sonra yolda gedəndə belə yol meşəli, qaranlıq gedir. Onda belə o qədər başa düşür də insan ki, narahat ola bilərəm və s. Bildirdi ki, narahat olma, evimə gedən yol belədir. Yəni ki, heç bir problem yoxdur da. Belə o arxeyinçiliyi verirlər. Və ən əsası, əlbəttə ki, ehtiyat əldən vermək lazım deyil. Mən onun maşınına minəndə artıq rəfiqəmə göndərmişdim ki, filan ünvanda qalacağam, şəxsin nömrəsi budur. Yəni bilmək olmaz da. Ehtiyat gedin yaraşığıdır. Mən bunu çox sevirəm. Ona görə hər zaman tədbirli davranmağa çalışıram. Və həmin şəxsi də seçəndə mən onun qeydlərini oxumuşdum, onun profilini araşdırmışdım, baxmışdım, normal yerdə işləyir, normal bir şəxsdir. Və o çox sağ olsun, divanda mənə yer ayırdı, belə deyək də, divanında mənə yer ayırdı, evə gəldik mənim üçün, yemək hazırladı, birgə yemək yedik, dedi ki, Azərbaycandan danış, nə yaxşı, nə maraqlı, öz Ukrayna ilə yaxınıq axı biz, ona görə onun üçün çox da yeni deyildi. Amma maraqlıydı onu dinləmək ki, səyahət blogeriyəm, fərqli ölkələrdə olmuşam, niyə bura gəlmişəm və s. Yəni, belə bir xoş təcrübəm oldu. Amma lakin, yəni mən elə bir fikir formalaşmasın ki, hər cəhətlə gedib başına iş gəlməyibsə, deməli, heç kəsin başına iş gəlməyəcək. Sadəcə ehtiyat əldən vermək lazımdır. Yaxşı şərtləri oxumaq lazımdır. Gedəndə başqa bir insanlara məlumat vermək lazımdır ki, arada qalacaqlar. Amma gözəl təcrübədir, maraqlı təcrübədir, mən deyərdim ki, sizə. Həqiqətən maraqlıdır. Bu coach surfingdir. Meşədə getmək istəsi maraqlıdır. Həmən ekstremi sevirəm və bu da bir siz, bu da bir xatirədir mənim həyatımda. Çünki düşünürəm ki, qocalanda məni yadımda qalan bu xatirələr olacaq. Ona görə, bəli, hər çalışmışam ki, hər şeyi yoxlayım. Hostellərdə qalmışam. Elə olub ki, nə hostelə keçid alaq? Hostel nədir? Hostel oteldən daha aşağı xidmət təklif edən bir belə deyək də məkanlardır. Gecələmək üçün bir məkandır. Və hosteldə dorm adlanan, yəni dorm da tərcümədə yataqxanadır da. Yataqxana adlanan otaqlar var. O otaqlar 3 növ olur. Ya deməli ki, qarışıq dormlar, yəni kişilər və qadınlar bir yerdə gecələyir, ya xanımlar üçün olan yataqxanalar və kişilər üçün olan yataqxanalar. Və yataqxana da dedikdə orada ya 6 yataq olur, ya 4, ya 2 fərqlidir saydan asılı olaraq. Və o da qiymətə bilavasitə təsir göstərir. Tutalım ki, siz 5 nəfərli otaqda qalırsa onun qiyməti daha ucuz olacaq, 2 nəfərli otaqda qalırsa onun qiyməti daha ucuz olacaqdır. Əksərən Avropada bu miks dorumlardır. Kişilər və qadınlar bir yerdə gecələyirlər. Yəni burada da yenə bir səyahət mədəniyyəti var. Yəni orada o söhbət yoxdur ki, ay mən yatacağam və yanımda başqa tanımadığım insanlar yatacaq. Çünki insanlar tamam başqa prizmadan baxırlar bu gecələməyə məsələsinə ki, bu sadəcə yatmaq üçündür. Mən əsasən gəzirəm, gecə də yıxılıb yatmağa yerim olsun sözün əsl mənasında. Və siz ödənişi eləyəndə yatağınıza və sizin üçün ayrı bir dolab üçün ödəniş edirsiniz. Dolabın ayrıca bir açarı olur ki, əşyalarınızı oraya yerləşdirəsiniz, başınızı qoyub yatasınız, səhər doyanasınız. Yəni, hostellər bundan ibarətdir. Əlbəttə ki, yenə də deyirəm, 2 nəfərlik otaqlar da var, 10 nəfərlik otaqlar da var. Mən bir dəfə Danimarkada 12 nəfərlə bir yerdə gecələmişəm məsəl üçün. Necə yəni, edir? Kazarma kimi. Necə kazarma kazarma kimi, 12 nəfərlə. Kazarma demeyin, kazarmaya girmək olmur axşam. Yəni, onu xatırlatdı ki, yataqlar, 2 mərtəbə yataqlar olur, tanımadığın insanlar və orada gecələmişdi. Bir də ki, Avropa ölkələrində, belə deyək, bu Skandinaviya ölkəsi çox bahalıqdır və Skandinaviya yaxında şimal ölkə olan Danimarka idi, orada aşırı od tutub yanırdı və 12 nəfərdən, bəli, bahadır, 12 nəfərdən bir gecə yatmağa mən 25 avro vermişdim, hələ 5 il bundan əvvəl. Yəni, 50 manat versəm və 12 nəfər, o çox baha, çox baha idi və hostel ona görə hər zaman gözəldir ki, sizə bir imkan tanıyır ki, 10 avro verəsiz, 15 avro verəsiz, bir gecə qaldınız. 12 nəfərlə bir yer. 12. Bir otaqda. Baxır hostelinə. Baxır hostelinə. Bir də ki, siz düşünməyin. O belə, orada belə hər şey nəzərə alınıbdır. Yəni siz 12 nəfərlə yatırsınız, amma sizin məsəl üçün əksər halda olur ki, deməli sizin yatağınız 2 mərtəbədir. Aşağıda belə pərdəniz olur, kitab oxumaq üçün işığınız olur. Yəni tam da elə deyil ki, yatım və sair yoxdur. Yəni o bütün şəraiti də sizə yaradıblar ki, rahat olsun. Yox, hamı çox mədənidir. İnsanlar bir-birinə diqqət edir. Gecə mən məsəl üçün gəlmişəm saat 12-də,
ışıq sönülürdü. Şap deyə mən pul vermişəm deyə ışığı yandırıb keçmirsiniz də içəri. Hamı bir-birinə hörmətlə və mədəniyyətlə yanaşır da ki, yatılı insanlar və ona görə nəyə etmək lazımdır? Sakitcənət otağına. Sakitcənət keçirsiniz otağınıza, telefonunuzun ışığını yandırırsınız, belə keçirsiniz. Amma yox, otağın ışığını yandırıb gecə saat 12-də gəlmirsən, bağışda da, yəni ona kimidir məsəl üçün. Bu yazılmamış bir qaydalarda insanın artıq özünü tərbiyəsinə də baxır. Airbnb. Aha, Airbnb nədir? Airbnb bu, isə ev kirayə deməkdir. Təzəlisə bu formada. Təzəlisə deyəndə, yəni belə deyək də, otelə baxanda, yəni booking daha əvvəl idi. Yaranma ilini deyəməyəcəm sizə, amma onu deyə bilərəm ki, 2015-ci ildə mən Airbnb-dən ev tuturdum. Yəni o dərəcədə bir 7 il bəli Airbnb-dən ev tuturdum. Deməli Airbnb nədir? Siz ev kirayələyə bilirsiniz. Ev kirayələyə bilməklə bağlı. Bəli, günlük ev kirayələyə bilirsiniz. Biri var ki, siz getdiniz hostel və ya otel tutdunuz, yəni hamısı bildiyi otelə Milanda qaldınız. Biri də var ki, tutalım ailənizlə getmisiniz, istəyirsiniz ki, rahat mətbəxiniz olsun, özünüz olasınız ev də belə daha özünüzü lokal hiss eləyəsiniz də. Yeməyinizi bişirəsiniz, oteldə bu imkan yoxdur. Səhər yeməyinizi yeyəsiniz, axşam yeməyinizi bişirəsiniz. Bu ev daha gözəl imkandır. Dostlarla səyahət etdikdə, ailə ilə səyahət etdikdə bu daha ucuz və daha belə deyək də rahat başa gəlir. Və nə edirsiniz? Airbnb saytına daxil olursunuz, orada bir profil yaradırsınız. Getmək istədiyiniz şəhəri qeyd edirsiniz, şəhərdə baxırsınız ki, hansı evlər var və Airbnb-də ödənişi öncədən edirsiniz. Yəni Booking-də var ki, məsəl üçün ödəniş elə book elədiniz kartınızı, bank kartınızı yazdınız. Sonra gedib orada yerində ödürsünüz. Airbnb-də əksər hallarda öncədən ödəniş edirsiniz. Pulu sizin hesabınızdan çıxır və gedirsiniz, həmin evdə qalırsınız. Və ayrıca evdə qalmaq daha yenə dediyim ki, mətbəxi, hamam otağı və s. tək sizə məxsus olur. Və ya da ki, bəzən elə olur ki, bir evdir, məsəl üçün, 4 otağı var və həmin o 4 otaqda fərqli-fərqli insanlar qalır və siz mətbəxi bölürsünüz, hamam otağını bölürsünüz, yəni ümumi istifadə olunur. Hosteldən daha rahat olur. Hostel kazarmada 12 nəfərdən də yata bilərsiniz, 5 nəfərdən də yata bilərsiniz. Burada isə 2 nəfərlik otaqda. Yəni fərqli olur. Bəzən orada da qeyd olunur ki, yəni evlər məsəl üçün shared apartmentdə də, yəni başqa insanlarla bölüşəcəksiniz və ya da ki qeyd olunur ki, tək sizə məxsus olan bir apartmentdir. Belə. Tutmusunuz vəbşəyə? Ha, çox. Mən onu çox sevirəm. Dostlarla səyahət edəndə rahat olur. Çünki yenə də deyirəm də bu büdcə baxımından gözəldir. Sizin artıq deməli, oteldə qalanda əlbəttə ki, bəzi otellər var ki, içərisində mətbəxi olur. Bu da ki, azdır. Avropada da belə. Bu da belə deyilsə pul tələb edir, yəni bahalı. Otelə alan adam nəyinə lazımdır onu şeyləsin? Olur apartment tərzdə otellər ki, onun içərisində mətbəxi olur. Yəni uşaqla səyahət edəndə bu şərt olur ki, ən azı mikrovalnovkanız olsun, kettle-ınız olsun ki, çaynikini su istəsiniz və s. Hostellərin mətbəxləri olur. Ona görə əksər halda hostel bron edirsinizsə, mütləq mətbəxli hostel bron etməlisiniz ki, özünüz orada yemək istədə biləsiniz, bir çay içə biləsiniz. Biz çay sevirik də, yəni o ki, gəldin hostelə, bir stəkan qəşəng çay içmədin necə olacaq? Ona görə yaxşı olar ki, mətbəxli olsun. Airbnb Birinin ən gözəl üstünlüyü isə sırf yenə də mətbəxin olur, özün üçün pişirirsən, düşürürsən, yeyirsən. Artıq sənin Avropada çöldə yemək kimi məcburiyyətin olmur. Otel də biz bildiyimiz də, yəni oteli... Bu aynı məsələdir, onu izah eləməyəkdir. O daha rahatdır. Bir də məsələn deyim, baxın, səyahət eləyən vaxt, bax, mənim özümün məsəl üçün təcrübəmdə olubdur. Bir şəhəri mən həm belə... Çox büdcə xərcləyərək də keçə eləmişəm, istirahat eləmişəm. Çox qəşəm, belə şah balası kimi deyək. Və bir çox belə bir kasıb kimi də səyahət eləmişəm, belə deyək. Kasıb deyəndə kasıb demək istəmirdim, yəni pul daha az büdcə ilə, daha dəqiq isək. Siz təsəvvür edin ki, yəni emosiyalar fərqli, elə bil iki dənə fərqli yerdə olursa. Bəli. O getdiyiniz məkanlar da dəyişir, çünki həmin o kriteriyalara görə də, yəni siz şah balası kimi səyahət edəndə şah balasının getdiyi yerlərə gedirsiniz, o restoranlarda əyləşirsiniz, o otellərdə gecələyirsiniz, sərfəli səyahətlə getdikdə tamam fərqli məkanları görürsünüz, yerli əhalini daha yaxşı görə bilirsiniz, istər Avropasında olsun, istər başqa şəhərlərində olsun, siz daha ucuz yer axtarırsınız, o yerli əhalinin qidalandığı restoranları tapırsınız və ya o belə deyək ki, küçə yeməyi satılan yerlərə gedirsiniz, ona görə daha fərqli emosiyalar olur. Mən ikincisindən yanayam. Çünki heç cür o 5 ulduzlu otel gözəldir, rahatdır, amma mənim üçün məsəl üçün o qədər emosiya vermir də ki, mən Rixus oteldə qalmışam misal üçün. Və Rixus-da o görürsən ki, çeşid və çeşid yeməklərdir və s. Çünki mən qurman da deyiləm, bəlkə yeməkdən çox zövq alıram ona görə. Yox, baxır ki, məsəl üçün səyahətində nəyə edirsiniz? Məsəl üçün əgər belə deyək, Romaya gedirsənsə, orada 5 ulduz tutmağın mənası yoxdur. Razıyam, tamam eləsin. Orada bir 3 ulduz tutun və yaxud da hostel. Getdin, gəldin. Gəzirsən də hostelda. Amma məsəl üçün gedirsənsə, harada
haradasa, məsəl üçün, sən dəniz qırağında dincələsən, istirahat edəcəksən, niyə də yaxşı olmasın? Hə, niyə də yaxşı olmasın, amma mən yerə də, yəni, əsası da ekstrem olsun, əyləncə olsun. Bəli. Yox, çünki... olsun, orada da olur da. 5 ildir, o sonra fikirləşəcəm axı. Yox, necə biri var ki, ev, atelin, məsəl, gecəsində 500 manat vermişsən və səhər çıxırsan, axşam qayıdırsan, o fikrim o 500 manatda qalacaq. Yox, əgər təbii ki, daim o şeylərdə iştirak edirsən, sən çıxırsan. Bəli, bəli. Ki, o maraqsızdır. Elə elə yer götürmək, yəni həqiqətən sərfəli. Sadəcə israfdır. Belə. İsrafdır, bəli. Gəlin belə danışaq, bunu bir dənə bunu cəmləyək, sonra növbəti mən eləyə keçək. Deməli, mən belə başa düşdüm ki, yəni siz səhv olsam mən düzəldərsiniz. Deməli, bizim tələbələr, ümumiyyətlə, kim ki, biraz özünü inkişaf elətdirmək istəyir, bir başqa dünyanı görmək istəyir, dünyanın bir başqa yerini görmək istəyir, belə deyim, dünya görüşünü dəyişmək istəyir. Yəni, ən azı belə pulsuz deyəndə, belə də qismən pulsuz olan bir variant layihələrə qoşulub və o layihələr üzərindən gedib həm istirahat eləyə bilər, həm işləyə bilər, bəli, həm, düşdür, bəli. Həm də ki, dilini təkmilləşdirə bilər, inkişaf elətdirə bilər, özünü yeni insanlarla görə bilər və qaydanda yepyeni bir təəssüratlarla qaydanır. Burada bəlkə də qəşək bir biznes edə bilər, təbii ki, qıraqdan baxanda, sizləyəndə qıraqdan baxanda daha çox şeylər görürsən. Bunu deyək ki, bu belə. Mən bunu başa düşdüm. Bir də ki, sizin bu travel həqiqətən bloggerik, yəni möhtəşəmdir. Yəni aslında mən bilmirəm Azərbaycanda nə qədər var. Biz araşdıraraq da gedirik. Yəni birinci siz qabağımıza çıxdınız. Amma araşdırırıq yəni travel bloggerlər biznesi. Mən əslində istəyərdim ki, inkişaf eləsinlər. Təbii ki, nə qədər çox məlumatlandırsaq insanları, bir o qədər çox onlar daha sərfəli istirahat etmə imkanları olur. Bu belə. Yox, doğrudur. Mən bir dənə əlavə eləmək istəyərdim ki, burada siz dediniz ki, biz elə əsasən bayaq sərfəli səyahətin yollarından danışdıq, hostel, otel və Airbnb açıqlama verdik. Amma istəyərdim ki, bir də biraz bu layihələrdən bəhs edək ki, biz izləyən şəxslər bu layihələr Erasmus adlanır, beynəlxalq layihələr harası ki getməlidirlər. Avropa təşkilatçılığı yoxsa başqa? Bəli, Avropa komissiyasının maliyyələşdirdiyi bir proqramdır, Erasmus Plus proqramıdır və Azərbaycanda həmin belə deyək də o layihələrdə iştirak edə bilər. 3 növ layihə var. Deməli ki, var Erasmus Plus qısa müddətli layihələr. Hansındakı gənclər 3-5 deməli gün və ya 7 gün ərzində gedib istənilən bir ölkədə, əsasən Avropa ölkəsi olur və Gürcüstanda ola bilər, gedirlər bir layihədə iştirak edirlər. Məsəl üçün layihənin deyək ki, mövzusu genderdir və ya mövzusu ətraf mühitdir. Deməli ki, bu layihəni təşkil edirlər. Deyək ki, Bakuryanidə Gürcüstanın Bakuryani şəhərində və o layihədə bir tək Azərbaycan iştirak eləmir. Gürcüstan olur, Azərbaycan olur və fərqli həmin layihəyə partnyor ölkələr hansılar varsa, həmin ölkələrdən də iştirakçılar gəlir. Yəni, əgər bir Azərbaycanlı həmin bu Erasmus Plus qısa müddətli layihəyə gedirsə, o bir tək gedib, yəni özünkülərlə orada olmur da, gedir həm gürcüləri görür, əgər layihəyə partnyor olan ölkələr Türkiyədirsə, İtaliyadırsə, Litvadırsa, həmin Türkiyə, İtaliyadan, Litvadan da olan gənclər gəlir Bakuryaniyə. Və onlar hamısı bir yerdə Bakuryaniyədə görüşürlər. Bakuryaniyə həmin... misal üçündür, bəli? Misal üçündür, bəli, bəli, misal üçündür. Bu Milan da ola bilər, bu Varşava da ola bilər, hər yer ola bilər. Mən elə başa düşdüm ki, mən elə şeydə başa düşdüm bu ancaq uzun müddətdə olur. Yox, indi ona da gələcəm. Aha, yox, ona da gələcəm. Deməli, baxın, Erasmus Plus layihələri 3 yerə bölünür. 1. Erasmus Plus qısa müddətli layihələr. Və bu Erasmus Plus qısa müddətli layihələr üçün sizin nə ali təhsiliniz olmalıdır, şərt deyil. Əsas şərt ingilis dili biliyi olmalıdır və minimum pre-intermediate səviyyəsində olmalıdır. Yəni siz ola bilər ki, yalnız bağçaya getmisiniz, həyat belə gətirib, amma indi ingilis dilində danışırsınızsa, sizə heç kəs o tələbi qoymayacaq ki, nətər sənin məktəb təhsilin yoxdur da, problem yoxdur. Yəni ona görə kim kollecdə oxuyur, texnikumda oxuyur, fərq eləmir. Bilsinlər ki, bu layihələrə gedə bilərlər. Və bu layihələrin üstünlüyü nədən ibarətdir? Sizin yol xərciniz qarşılanır. Yəni burdan Bakuryaniyə kimi bu misaldır. Digər Avropa ölkələri də ola bilər. Bütün yol xərciniz qarşılanır. Orada qaldığınız müddətdə, deyək ki, 7 günlük layihədə yemək, içmək gündə 3 dəfə yeməyiniz qarşılanır və sizdən yeganə tələb edilən və gözlənilən odur ki, ingilis dili səviyyəniz olsun və eyni zamanda marağınız olsun. Yəni siz ora gəzməyə getmirsiniz, siz ora Azərbaycanı təmsil etməyə gedirsiniz, siz ora öyrənməyə gedirsiniz. Mövzu ətraf mühitdə məsəl üçün o nə mövzudadırsa o təlim onu öyrənməyə gedirsiniz və üçüncü özünüzdən nəsə qatmağa gedirsiniz belə deyək də. Bu yəni belə deyim, iş həm də nəsə iş görürsüz. İş odur ki, bəli, səhər 9-da durursunuz, səhər yeməyini yedirsiniz, sonra təlimlər başlayır, siz də o təlimlərdə iştirak edirsiniz, digər gənclər ilə hər hansı bir qrup işləri həyata keçirirsiniz və 7 gün ərzində yeni biliklər qazanırsınız. İngilis diliniz inkişaf eləyir, yeni biliklər qazanırsınız. Yəni təsəvvür edin, səhər saat 9-da durdunuz, bir təlim proqramına qoşuldunuz, sizə təlim verdilər gün ortasında. Bəli, bəli, bütün siz deməli ki, orada 7 gün ərzində dolu olursunuz və proqram çox maraqlı olur.
Bir dənə sualım var xan. Bir Azərbaycanlı kimi soruşacağam. Bunların marağı nədir? Aha, onların marağı nədir? Deməli ki, baxın, Avropa Komissiyası bir büdcə ayırır, maliyyə ayırır öz təşkilatlarına. Avropa Komissiyası necə niyə? Baxın, Avropa Komissiyasının məqsədi nədir? Ki, inkişafa dəstək göstərsin də. Əlbəttə ki, onun öhdəlikləri çoxdur, amma eyni zamanda öhdəliklərindən də biri Avropa dəyərlərini aşırılamaqdır da. Prinsipcə bu Avropa demokratiyadır, Avropa dəyəri, gender bərabərliyidir, Avropa dəyəri. Və bu dəyərləri necə aşılamaq olar? Digər üçüncü dərəcəli ölkələrdə belə deyək, inkişafda olan ölkələrə necə aşılamaq olar? Həmin ölkələrin gənclərini gətirirsiniz, toparlayırsınız bir araya, o mədəniyyətlər mübadiləsi baş verir. Bu dəyərlərlə bağlı gender olsun, demokratiya olsun, ətraf mühit olsun, bu dəyərlərlə bağlı maarifləndirmə gedir və ondan sonra həmin gənclər hər hansı öz ölkəsinə gedir və onlar da hər hansı bir fəaliyyətlər görürlər. Yəni layihə təşkil edə bilərlər, təlim verə bilərlər və ən azından özlərinin beyni bir çıqqılı dəyişir sözün əsl mənasında və onlar artıq gender bərabər bərliyi nədir başa düşürlər, evlərində zorakılıq baş verəndə atalarına çönüb deyə bilirlər ki, bu doğru deyil və s. və ya özləri bir zorakılığa yol vermirlər, belə deyək də, öz ailələrində və ya ətrafda və s. Yəni, Avropa Komissiyasının məqsədi bu dəyərləri aşılamaqdır. Və yenə də deyirəm, məsəl üçün, onda siz sual verə bilərsiniz ki, beynəlxalq təşkilatlar var, CIZ kimi, USAID kimi. Beynəlxalq təşkilatlar niyə Azərbaycanda məcburi köçkünlərə kömək eləyirlər və beynəlxalq təşkilatlar niyə müxtəlif layihələr həyata keçirirlər? Niyə, məsəl üçün, mən işləyirəm bir beynəlxalq təşkilatda və Almaniya dövləti pul ayırır ki, Azərbaycanda məcburi köçkünlərə xərclənsin o pullar. İnsanlara avadanlıq veririk, təlimlər keçiririk və ideya bu inkişaf layihələridir də belə deyək. Məqsəd odur ki, inkişaf etmiş ölkələr inkişafdan qalan ölkələrə dəstək olmalıdırlar ki, dünyada balans yaransın. Çünki balans olmasa olmayacaq. Baxın, bir dənə də sual. Əgər yəni bunu biz deyək ki, onlar bizləri inkişaf etdirməyə çalışır ki, bəli. Biz inkişaf eləyək ki, onların səviyyəsinə çıxaq ki, yəni ora getməyək. Ora getməyək, ümumi dünyada yəni, balans yaransın. Bu da görə ola bilər, bu da ola bilər. Amma əsas məsələ odur ki, bu balans yaranmalıdır. Yəni siz düşünün ki, tutalım ki, Belçika və ya Şengen ərazisində oturub kef eləyir orada. Həyat şəraitləri bomba əla. Azərbaycanda da dönüb də Afrika olubdur. Burada da aclıqdır, burada da çətinlikdir. Yəni bu bir növ həmin ölkələrin öhdəliyi də eyni zamanda dünya qarşısında, digər vətəndaşlar qarşısında bir növ öhdəlikdir ki, bu dünya balans, bu dünyada bərabərlik olsun, balans olsun, hamı eyni şəraitdə yaşasın. Onların bir öhdəliyidir. Və burada çox məqamlar var, amma əsas məsələ ondan ibarətdir ki, yenə də deyirəm, Avropa Komissiyasının əlbəttə ki, marağı da ondan ibarətdir ki, Avropa dəyərləri aşılansın, yəni böyük bir fərq olmasın da mədəniyyətlər arasında və s. Yəni bu nə dərəcədə Avropa Komissiyası üçün xoş ola bilər ki, Azərbaycanda bu qədər yüksək demə erkən nikahlar var, zorakılıqdan öldürülən xanımlar var və ya da ki, qız övladıdır deyə qətlə yetirilən. Bunlar onlar üçün də belə deyək də, onlar bir dünya kimi baxırlar bizə, ay Azərbaycan Azərbaycan özləri bilərlər nə istəyirlər, yəni, eləsinlər ki, milyon aşmır da. O tipli məsələlərə toxunurlar, belə deyək. Tək o deyil, məsələ o, hər mövzu ola bilər, ətraf mühit ola bilər, nə bilim, gender ola bilər, LGBT ola bilər, fərqli mövzulardır. Özüm seçsən, onu getdiyiniz. Siz getdiyiniz layihəni, əlbəttə ki, siz baxırsınız ki, layihənin mövzusu tutalım ki, gender də sizə maraqlıdırsa gedirsiniz və ya bu, məsəl üçün, Bakuryanda, Milanda başqa bir mövzu da layihədir və siz o layihəyə gedirsiniz. Layihələrin mövzusu fərqli olur. Inclusion deyə mövzu ola bilər, könüllülük deyə ola bilər. Ondan sonra başqa nə ola bilər? Biz məsəl üçün getmişdik fiziki məhdudiyyətli gənclərin sosial aktivliyə inteqrə edilməsi mövzusunda bir layihəyə. Yəni orada da izah edilir ki, necə biz hal-hazırda evdə olan və fiziki məhdudiyyəti olan gənclər ki, Azərbaycanda etiraf etmək lazımdır ki, o qədər də çox cəmiyyətə inteqrə etməyiblər. Biz onları necə cəmiyyətə inteqrə edək? Necə onlar özlərinə rahatlıqla iş tapsınlar? Necə onlar da baxmayaraq ki, təkərləkli arabadadılar, məsəl üçün rahatlıqla gəlsinlər bir tədbirə, digər gənclər kimi iştirak edək? Eləsinlər. Yəni, o inklüzivliyi necə artıraq? Cəmiyyətdən çıxın, aralı qalmasın. Ya, hər şeyin, bütün bu layihələrin məqsədi cəmiyyəti müsbət yöndə dəyişməkdən ibarətdir. Baxın, bir dənə növbəti bir sual. Bu, həmin təşkilatlarının Azərbaycanda nəsə bir layihə şeyi olubmu? Yəni, hər hansı bir insanları yığıblarmı? Tədbiri deyək. Bəli, bəli. Bir illik layihədə bizə nə verir? Okey. Deməli, birinci sualınıza cavab verim ki, bəli, elə bu yaxınlarda Sumqayıtda bir layihə olacaq. Ora xarici ölkələrdən olan xarici ölkələrdən olan şəxslər gələcəkdir. Layihə sırf Sumqayıtda həyata keçiriləcəkdir. Layihənin mövzusu sülh quruculuğudur və Azərbaycanda da keçirilməli elə belə deyil, çünki biz müharibədən çıxmışıq və indi sülh yönümündə çalışmalıyıq və sülhü yaratmalıyıq. O elə gözəl qonşularımız elə çünki biz Qafqazda ölkəsiyik və biz qonşuyuqsa bir yerdə yaşamağa məcburuq. Və məsəl üçün sülh quruculuğu istiqamətində bir layihə olacaq. İtaliyadan iştirakçı
iştirakçılar gələcək, İspaniyadan iştirakçılar gələcək. Yəni fərqli ölkələrdən insanlar gəlib Sumqayıta yığılaşacaqlar məsəl üçün. Amma əksərən bu layihələr xaricdə olur və biz Azərbaycanlı kimi xaricə getmək imkanımız olur. Siz deyirsiniz ki, uzun müddətli qalmaq. Bu isə ikinci istiqamətidir. İkinci layihələrdir. Bunlar Avropa Həmrəylik Korpusu deyə adlanırlar. Avropa Həmrəylik Korpusu layihələrinin məqsədi odur ki, mən bir gənc olaraq gedib Avropada bir müddət yaşamaq və işləmək imkanım olur. Amma işlədikdə bu sırf könüllü fəaliyyətdən bəhs edilir. Və deməli ki, bu könüllü fəaliyyətin qarşılığında da mən pul alıram. Yəni cib xərcliyi alıram və yemək xərcliyi alıram. Elə deyil ki, mən gedirəm 2000 avroya işləməyə. Xeyr. Yəni ayağınızı yorğanınıza görə uzadacağınız təqdirdə rahat yaşaya biləcəyiniz bir məbləğdir ki, evdən əlavə pul istəməyəcəksiniz bunun üçün. Və burada necə olur? Yenə də deyirəm, Avropada bir təşkilat var. O Avropa Komissiyasına, yəni orada National Avropa Komissiyasına belə deyək, müraciət edir, bu layihəni qazanır. Layihənin ideyası odur ki, mən məsəl üçün 2 ay Bolqarıstanda yaşamışam. Azərbaycanla, Gürcüstandan, Türkiyədən və Fransadan gənclər gələcəkdir. Mən onları 2 ay müddətində Bolqarıstanın Blagoevgrad şəhərində saxlayacağam və bu 2 ay müddətində biz Bolqarıstanın şəhərlərində deməli ki, könüllülüyü aşılayacağıq. Həmin o xarici gənclərlə birgə. Yəni, layihənin məğzi bundan ibarətdir ki, mən gedib işləyəndə də təşkilatda işləyəcəm və təşkilatda 2 ay müddətində mənim bir Azərbaycanlı gənc olaraq öhdəliyim olacaqdır ki, deməli ki, könüllülüyü aşılayacağım, müxtəlif tədbirlər təşkil edəcəm, festivallar təşkil edəcəm və məqsəd könüllülüyü aşılamaqdır orada. Belə. Bir dənə sual. Baxın, mən iştirak edə bilərəm orada. Sizin yaşınızı bilmirəm nə qədərdir. 21 mənim yaşım. Aha, bəli. Siz, 21. Bəli, siz 30 yaşa kimi, 30 yaş daxil olmaq ilə Avropa Həmrəylik Korpusunda iştirak edə bilərsiniz. Və orada uzun müddətli layihələr var, bir il ərzində və qısa müddətli layihələr var. Bu, qrup layihələri daha çox adlanır və onlar 2 həftə ola bilər, maksimum 2 ay 1 gün olur. Sən 2 ay 1 gündən o tərəfə qaldın, 2 ay 5 gün qalırsa, bu artıq uzun müddətli layihə kimi hesablanır. Və yenə də deyirəm, sizə yol xərcini sizi qarşılayırlar. Burada da orada qaldığınız müddət sizə cib xərcliyi verirlər, yemək xərcliyi verirlər və sizin evinizi, kommunal xərclərinizi qarşılayır təşkilat və siz sadəcə gedirsiniz, orada 2 ay müddətində ingilis dilinizi inkişaf etdirirsiniz, onlar üçün işləyirsiniz orada və sonra qayıdıb gəlirsiniz. Mən eynən belə 2 ay müddətində Bolqarıstanda yaşamışam və burada da yenə layihənin mövzusu dəyişir. Mən getmişdim Bolqarıstana təşkilatda işləməyə və orada könüllülüyün əsaslarını belə deyək də aşılamağa. Rəfiqəm getmişdi Polşaya və uşaq bağçasında çalışırdı məsəl üçün. Uşaq bağçasında müəllimlərə köməklik göstərirdi və onun layihəsi ondan ibarət idi. Var ki, başqa layihələr məsəl üçün insanlar gedirlər ətraf mühit mövzusunda və onların təşkilatları sırf məsəl üçün təmizlik işləri ilə məşğuldur və onlar sırf o təmizlik aksiyalarını təşkil edirlər məsəl üçün. Yəni yenə də siz bir gənc olaraq getmək istəyirsinizsə, açırsınız saytı, sağlam düşüncə təşkilatıdır ki, bu layihələri paylaşır gələcəyə körpü təşkilatıdır, bir də Nayora adlanır. National Assembly of Youth Organizations belə adlanan təşkilat Azərbaycanda fəaliyyət göstərən üçü də açırsınız onların səhifələrini. Baxırsınız ki, hansı sizə uyğundur və seçib müraciət edirsiniz. Əlbəttə ki, elə deyil ki, seçib müraciət edəndə burada seçim mərhələsi var. Bütün, bax, bayaq danışdığım bu qısa müddətli bir həftəlik layihələr üçün də, bir illik layihələr üçün də seçim mərhələsi var. Sizin ingilis diliniz olmalıdır. Seçim mərhələsində siz ərizə formasını doldurursunuz. Ərizə formasında göstərirsiniz ki, niyə maraqlısınız, getsəz nə kimi töhfə verəcəksiniz, həmin layihə niyə sizi seçməli və s. kimi ərizə formasını doldurursunuz. Əgər ərizə forması etapından keçsəz, ikinci mərhələ interview mərhələsi olur və intervyu mərhələsində sizdən soruşurlar ki, hələ doğrudan mı sən bu ərizə formasını özün yazmısan ya yox və sizə suallar verirlər ki, sizin marağınız nədir, doğrudan mı gedib Azərbaycan orada layiqincə təmsil eləmək, yoxsa ki, əşi xala xatırın qalmasın, bir ildə gedim sənallıq evdən kənarda haradasa keçirdim məqsədi ilə gedirsiniz. Çünki sizi göndərən təşkilat da, mən məsəl üçün sizi göndərirəmsə bir təşkilat olaraq, deyək ki, sağlam düşüncə təşkilatı olaraq, mən sizdən məsuliyyət daşıyıram ki, siz gedib orada bir başınıza problem açmayasınız, sağ gedib salamat da qayıdasınız və eyni zamanda həmin təşkilata kaprizləriniz ilə problem yaratmayasınız. Məsuliyyətli gedib çalışasınız, pulunuzu alasınız və ən azı o bilik və təcrübəni qazanıb qayıdasınız. Mən izləyicilərə müraciət etmək istəyirəm. Bayaq indi Jolie xanımdan soruşsan da, mən misal üçün dedim, 21 yaşım, mənim 21 yaşım yoxdur təbii ki. Amma 20-30 yaş arasında. Bəli, bu layihələr 30 yaş arası. Qısa müddətli layihələr 30 plus da olur. Yəni, onlara da gedə bilirlər. Bir həftəlik təlimlərə və 3 günlük Erasmus plus gənclik layihələrinə 30 yaş üstü də getmək mümkün olur. Amma bu Avropa Həmrəylik Korpusu sırf 30 yaş daxil olmaqla 30 yaşa kimidir. Və bir dənə də məsələ var. Üçüncü istiqamət var ki, mən istəyərdim gənclər də onu dəyərləndirsin. Bu universitet xətti ilə mübadilə proqramına getmək.
Burada isə şərtdir ki, siz universitet tələbəsi olasınız. Çünki siz, məsəl üçün, deyək, Bakı Dövlətdə oxuyursunuz. Bakı Dövlətin beynəlxalq şöbəsi var və beynəlxalq şöbənin Erasmus layihəsi ilə əməkdaşlığı var. Erasmus layihəsi ilə və müəyyən universitetlər ilə əməkdaşlığı var. Siz bir tələbə olaraq öhdəliyiniz nədir? Gedirsiniz, universitetinizin beynəlxalq şöbəsinə müraciət edirsiniz ki, hansı proqramlar var, hansı universitetlər var, sizin ixtisasınız varmı və müəyyən bir vaxtlar olur, belə deyək də deadline vaxtları ki, ondan öncə siz müraciət etməlisiniz həmin proqramlara və siz bir semestr Bakı Dövlətdə deyil də xarici bir ölkədə təhsil ala bilərsiniz. Eynən sizin bu təhsil haqqınız çərçivəsində də, yəni əlavə pul ödəmirsiniz, heç nə etmirsiniz. Məsəl üçün mənim bacım Gəncə Dövlət Universitetində təhsil alırdı və o getdi İtaliyada Pavia şəhərində 6 ay təhsil aldı, sonra qayıtdı Gəncə Dövlət Universitetinə. Yəni davam edirsən. Bəli, təhsilini davam edirsən. Bu mübadilə proqramıdır. Universitetlər arası mübadilə proqramıdır. Və ya da ki qardaşım İqtisad Universitetində təhsil alırdı və getdi İngiltərədə 6 ay Leicester Universitetində təhsil aldı. Və ya da ki, mən, məsəl üçün, oxuyurdum İqtisad Universitetində və bir semestr, 6 ay müddətində getdim Balqarstanda təhsil aldım və qayıtdım Azərbaycana. Yəni, bu mübadilə proqramını əldən verməsinlər. Mən özü Bakı Dövlətdə 4 il oxumuşam, çox peşmanam ki, bunu dəyərləndirməmişəm. Elə günü bugün izləyirlərsə, sabah getsinlər beynəlxalq şöbəyə. Açın, mən 4 oxumuşam, ya, var orada elə bir şey. Bəli, orada var. Çexiyaya göndərirdilər, İtaliyaya göndərirdilər, yəni çoxlu layihələr var. Gəzərdi, fürsət əldir. Bəli, görün, necə gözəl üstünlükdür ki, siz bir semestr o Bakı Dövlət təhsil sistemindən çıxıb bir Avropa təhsil sisteminə düşürsünüz. Yeni dərslər, yeni müəllimlər, ingilis diliniz daha da belə deyək, təkmilləşir və ən əsası bunun qarşılığında siz təqaüd alırsınız və təqaüddə əlbəttə, yəni sizin valideynlərinizin pulu var, sizi təhsilə göndərsinlər. Əslində biz deyirik. Bəli, əlbəttə, mənim bütün bu danışdıqlarım, yəni məsələ ordadır və mənim də ona görə belə də emosional qəbul edirəm məsələni ki, gənclər bu imkanları dəyərləndirməlidirlər. Mən gözəl başa düşürəm ki, valideynlərin imkanı olmaya bilər, tələbəçilikdə pul olmaya bilər, amma niyə də bu imkanları dəyərləndirməyəsiniz? Bu imkanlar üçün belə baxdıqda yeganə tələb ingilis dilidir. Yəni o ingilis dilləri üzərində çalışsalar əslində bütün bu imkanlar açılır və əlbəttə ki, ingilis dilindən başqa da bir yaxşı danışıq qabiliyyəti olmalıdır. Yəni sizin Bakı Dövlətdə qırmızı diplomla bitirməyiniz deyil, iş odur ki, siz o qırmızı diplomu aparıb da işə düzələn zaman o müdürün qabağında yaxşı təqdimat edə bilirsinizmi? O müdürü inandıra bilirsinizmi ki, siz işə götürsün ya yox? Ha qırmızı olsun, ha yaşıl olsun o diplom. Yəni sizin ki soft bacarıqlarınız, yəni yumşaq bacarıqlarınız da inkişaf etməyibsə belə deyək də, o zaman o qırmızı diplomun bir faydası yoxdur. Çox gözəl. Bu fürsətdən biz yararlanabilməmişəm, yararlansın da indi başqa daha ətraflı məlumat da istəyirlərsə, Instagramda Jala Erasmus yazılır və bütün postlar çıxacaqdır ki, oxusunlar, başa düşsünlər ki, bu layihələr necədir. Baxın da, yəni yararlana bilərsiniz, yəni biz düzdür. Sizdən biraz keçibdir. Mən yararlana bilməmişəm, amma ümid edirəm, siz yararlanarsınız. Bir də ki, Cəna xanım, Kəşfet layihəsi, bu layihədir. Elə ona da gələk, biz yumşaq bacarıqlar dedik. Və üzr istəyirəm, yumşaq bacarıqlar hamı deyir. Yəni, soft skills deyirlər, yumşaq bacarıqlar deyirlər. Hər şey yaxşıdır. Baxın, mən nə demək istəyirdim ondan bağlı. Əgər insanda bu qabında yoxdursa, belə deyirik. Bəli. Yəni, onu İnkişaf etdirmək olur ya, yox. Deməli, gəlin başlayaq yumşaq bacarıqların açıqlamasını verməkdən ki, izləyicilərə də aydın olsun. Yumşaq bacarıqlar ya da incə bacarıqlar adlanır, amma biraz qəribə gəlməsində yumşaq dedikdə insanlar nəsə toxunmağa yumşaq bir şey axtarır. O tərcümə nəticəsində belə alınıbdır. Soft skills, yəni ingilisində soft yumşaq olduğu üçün yumşaq bacarıqlar deyə tərcümə edilibdir. Bu bacarıqlar hansılardır? Bu bacarıqlar təqdimat bacarığı, ünsiyyət bacarığı, əməkdaşlıq bacarığı, ondan sonra sosial bacarıqlar, təşəbbüskarlıq özü yumşaq bacarıq hesab edilir. Və niyə hal-hazırda bu soft bacarıqlar əhəmiyyətlidir? Çünki işə düzəlmə prosesində 85% sizin yumşaq bacarıqlarınıza diqqət edirlər. Yəni əksər belə deyək də sahələrdə 15% sizin deməli texniki bacarıqlarınıza. Texniki bacarıq nədir? Ona da açıqlama verək. Texniki bacarıq tutalım ki, siz jurnalistika təhsili almışsınızsa, jurnalistika sahəsində yələndiyiniz biliklər texniki bacarıqlardır. Və ya da ki mən bir deməli ki proqramçıyamsa, IT sahəsində çalışıramsa, bildiyim o Java proqramıdır, o C++-dır, yəni sırf işimlə əlaqəli kodlaşdırmadır, bu mənim texniki bacarıqlarımdır. Texniki bacarıqlar ələxsus universitet vasitəsilə və nə bilim məktəbdə də ola bilər ki, texniki biliklərə sahiblənirsiniz. Riyaziyyat biliyi olsun, dil bilikləri olsun, bu da texniki biliklər hesab edilir. Amma yumuşaq bacarıqlar, bunlar sırf bu təqdimat bacarığı da dediyim kimi, bunlar prosesdə və praktika vasitəsilə inkişaf edir. Çox təəssüf ki, bizim təhsil sistemimiz, yəni özünüz Bakı Dövlətə bitirmisiniz də, Bakı Dövlətdə sizə müəllim imkan yaratmır ki, ay təqdimat hazırla, ay komanda işi olsun, ay
qrupu iş olsun ki, sizin yumşaq bacarıqlarınız inkişaf eləsin. Və ona görə də gənc qırmızı diplomla bitirir universiteti, gözəl oxuyub, əzbərləyib, imtahanları gözəl veribdir. Amma gedib də iş intervyusu mərhələsinə gəldikdə, müsahibə mərhələsinə gəldikdə, mən sizinlə rahat danışdığım kimi danışa bilmir. Yəni, belə qalır, heç nə iki kəlmə sözünü deyə bilmir və nəticə itibarilə də insanlar nəyə baxır ki, bu adam iki kəlmə söz kəsə bilmir, mən bununla necə çalışacaq? Və düşünür ki, işə götürəndə hələ bu insanın bu bacarıqlarını inkişaf etdirmək lazımdır da. Və bu səbəbdən də, indi günü birinci gündən, yəni birinci kursdan və ya 11-ci sinifdən və bu vaxtı yoxdur da, nə vaxt belə deyək də, anladılarsa, başa düşdülərsə, elə 13 yaşında bizim izləyicilərimiz varsa, günün bugündən başlasında yumşaq bacarıqlarını inkişaf etdirməyin. Çünki yumşaq bacarıqlar inkişaf edilə bilən bir bacarıqdır. Yəni, mənim burada belə dil ötməyimə baxmayın, mən Gəncədə böyük başa çatmışam. Azərbaycan dilində səlis danışmırdım, necə lazımdır, Gəncə ləhcəsi ilə danışırdım. Və eyni zamanda mən rus bölməsində təhsil almışam deyə, yarı rus, yarı Azərbaycan dilində danışırdım. Amma lakin mən... Amma lakin mən öz üzərimdə çalışaraq təqdimat bacarıqlarımı və ünsiyyət bacarıqlarımı belə deyək də inkişaf etdirə bildim. Yəni bu bacarıqlar istənilən yumşaq bacarıq 3-6 ay ərzində inkişaf etdirilə biləndir. Amma lakin bu praktika vasitəsilə baş verməlidir. Tutalım ki, deyək siz bir natiqsiniz. Mən sizin kursunuza gəlirəm, yazılıram, bir ay sizin kursunuza gəlirəm. Siz də mənə hər şeyi izah eləyirsiniz ki, natiqlik nədir, bədən dili nədir, danışanda necə danışmalısınız və s. Amma mən evə gedib düzgünün qarşısında bunu praktika etmirəmsə, bir həftə günün qarşısında elədim, növbəti həftə. Təbii. Yəni, yumuşaq bacarıq sırf praktika yolu ilə inkişaf etdirilir. Belə deyək də, idmana gedirsiniz, sadəcə olaraq qıraqdan baxırsınız, elə inənmişsinizsə, yəni o sizdən muskul arta bilər. Bəli, eynən. Yəni, yenə də demək istədiyim odur ki, ünsiyyət bacarıq olsun, networking bacarıq olsun, komanda işi bacarıq olsun və ya əməkdaşlıq olsun, bunlar A kitabları oxudum, 10 dənə kitab yığmışam, amma siz bunu tədbiq etmirsinizsə, bu çalışmır. Yumuşaq bacarıq sırf praktika vasitəsilə Yəni Avropada da eyni vəziyyətdir, yoxsa məsələ ordadır ki, bu soft skills o əslində çox primitiv bir məsələdir və bu əvvəl də var idi, amma indi trenddə daha çox trendləşibdir Azərbaycanda və hamı ona diqqət etməyə çalışır. İndi daha çox fərqindəyik ki, deməli hər şey oxumaqla bitmir, başqa bacarıqlar da var imiş. Avropada isə təhsil sistemi elədir ki, siz avtomatik elə o bacarıqlarınızı inkişaf etdirirsiniz. Məsəl üçün İngiltərə təhsilindən danışsaq, magistratura təhsilinə gedəndə, indi mən magistraturanı müşahidə eləmişəm, orada hər şey araşdırma üzərindədir və sizin öhdəliyiniz üzərinizdədir də. Yəni Bakı dövlətdəki kimi deyil, müəllim gəldi leksiyanı sizə yazdırdı, siz də o leksiyadan kənara çıxmadınız, elə onu əzbərləyib müəllimə danışdınız. Yəni bu Azərbaycanda belə baş verir. Amma xaricdə bu belə deyil. Xaricdə insanlar araşdırır, ona görə də tənqidi təfəkkürləri inkişaf eləyir ki, bu da yumşaq bacarıqlardan biridir, tənqidi təfəkkür. Analiz bacarığı, sorğulamaq bacarığı. Yəni necə inkişaf eləyir? Tutalım ki, siz İngiltərədə təhsil alırsınız və deyək ki, təhsil alırsınız Macaristanda, sizə müəllim mövzu verir və deyir ged araşdır. Artıq sizin tənqidi təfəkkürünüz vardır ya, açırsınız, mənbələrə baxırsınız, görürsünüz ki, hansı ağla batan, hansı ağla batan deyil, araşdırırsınız və eləyirsiniz, elə gətirib təqdimat edəndə, bu ki, bu araşdırma prosesində sizin tənqidi təfəkkürünüz inkişaf edir də. Bir mənbə belə yazır, o birisi mənbə başqa cür yazır, siz bir sorğuluyursunuz. Amma Azərbaycanda təhsil sistemində də, indi mən Bakı dövlət təcrübəsindən danışım, bu arada mən yıxıb sürüməsinlər, bəlkə adada başqa münasibətdir. Mən Bakı dövləti bitirmişəm 10 il bundan öncə. Orada necə idi? Müəllim verəni sorğulamırsan, elə gəlib danışırsan yenisini. Ona görə də tənqidi təfəkkür inkişaf eləmir. İndi məsələ ordadır. Mənim izah eləmək istədiyim bu Kəşfet layihəsi çərçivəsində odur ki, birinci məqsəd ondan ibarətdir ki, bu sırf sosial layihədir, mənim şəxsi təşəbbüsümdür, heç bir tərəfdən maliyyələşmir. Sadəcə mən müşahidə elədim ki, bir region gənci olaraq ələxsusda ki, mən Gəncədənəm, gəlib Bakıda yaşayıram, amma mən Gəncəliləri unutmuram və eyni zamanda digər regiondan olan gəncləri unutmaq istəmirəm. Çünki işimlə əlaqəli Bərdəyə, Mingəçevirə, Ağdama gedirəm və görürəm ki, onların Bakıdakı kimi imkanlara çıxışları yoxdur və bu məni məyus edir və mən bir vətəndaş olaraq düşündüm ki, nə edə bilərəm ki, o gəncləri bu imkanlardan xəbərdar edim ən azından və gənclərin bir gözlərini açım ki, əzizlərim, Ağdamda oturmuşsunuz, amma məsələ bununla bitmir də. Yumuşaq bacarıqlar kimi bir deyimlər var. Siz onları inkişaf etdirsəz, Bakıya gələ bilərsiniz, iş tapa bilərsiniz və ya elə Ağdamın özündə daha yaxşı vəzifələrdə ola bilərsiniz. Yəni, Kəşfet layihəsinin indiki etapda məqsədi odur ki, yumuşaq bacarıqlar barədə məlumatlandırılmanın artırılması, ələxüsusda regionlarda, ələxüsusda region gəncləri ilə. Zədəxan, baxın, bir sıra layihələr, belə deyim də, pandemiya vaxtı oldu. Bəli. Bir yerə uça bilmədik, bilə bilmədik, yəni çıxa bilmədik. Çox layihələr o vaxtda yarandı. Bəli. Yəni,
Kəşfiyyətdə layihəsi mi o vaxt yarandı? Yəni siz səyahət edə bilmədiniz, mən qərara gəldiniz ki, belə bir işlə məşğul olun, yoxsa necə? Aha, necə oldu? Ola bilər ki, pandemiyada bir təkən verdi bu prosesi. Çünki pandemiya dövründə mən daha çox onlayn olaraq gənclərə çıxmağa başladım. Elə onda düşündüm ki, evdəyik, zamanım var, mənim regionlara getməyə ehtiyacım yoxdur, mən regionlara çıxa biləcəm və region gənclərini məlumatlandırmağa başladım. Bu imkanlarla, yəni xaricdə olan imkanlarla Erasmus Plus və Erasmus European Solidarity Corps, Avropa Həmrəylik Korpusları barəsində, layihələr barəsində paralel şəkildə mənim bir imkanım oldu ki, bir reallığın fərqinə varım. Gözləl, bu gənclər xəbərdardılar, region gəncləri ki, belə bir imkanlar var. O gənclərin bacarıqları yetərli qədərdimi ki, Bakı gəncləri ilə rəqabətə girib, həll o layihələri seçilsinlər. Mən onda onun fərqinə vardım ki, region gənclərin, məsələn, təqdimat bacarıqları o qədər gözəl inkişaf eləmiyib, çünki onların bunu inkişaf etdirməyə şəraitləri yoxdur. Hə, gənclər evi var, indi GİKİM mərkəzləri var və s. Amma yenə də o gənclər o sosial aktivliyə hansı münasibətdədirlər, necədirlər? Ondan təkən alaraq, belə deyək də, başa düşdüm ki, bunu izah eləməmişdən öncə, hələ birinci o gənclərə bu layihələri seçilə bilmək üçün yetərincə kapasitələr olmalıdır, bacarıqlar olmalıdır və o bacarıqlar barədə məlumat vermək lazımdır. Ona görə əslində mən ikinci addımdaydım, başa düşdüm ki, yox, hələ birincini atmaq lazımdır. Ona görə geri qayıtdım və indi kəşfiyyat layihəsi çərçivəsində ki, bugün də məsəl üçün bir təlimimiz var Bakıda gənclər üçün və deməli ki, 12 dənə bacarıq var, hansı ki 21-ci əsrin bacarığı da adlandırılır. Bu təqdimat bacarığı, ünsiyyət bacarığı, əməkdaşlıq, sosial bacarıqlar, informasiya savadlılığı, texnoloji savadlılıq, təşəbbüskarlıq kimi bacarıqlardır. Və biz onları izah edirik. Yəni, mən bir təlimçi olaraq izah edirəm ki, bu bacarıqlar niyə əhəmiyyətlidir, nə kimi sizə müsbət təsir göstərəcək həyatınızda və niyə bunları inkişaf etdirməlisiniz. Yəni, indiki etapda bunu edirik. Sonraki etapda isə keçid alacaq ki, bu bacarıqları bəs necə inkişaf edətdirək. Çox tələb olubdur, yəni ki? Bəli, deməli ki, bugünkülər də təxmini bir 75 nəfər gələcəkdir. Daha öncə də 500 nəfərə əhatə eləmişik. Bərdə, Ağdam, Mingəçevir, Gəncə, Sabunçu, ondan sonra Suraxanı, belə. Yəni, bu ödənişdir də bu? Təmənasız. Təmənasız. Bəli, gəlin ona da keçək. Deməli, məsələ oradadır ki, bu bacarıqlardan da biri təşəbbüskarlıqdır. Və mənim aşılamaq istədiyim məsələlərdən də biri, bəli, gözəl təqdimat bacarığınızı inkişaf elətdirin. Ondan sonra natiklik bacarığınızı inkişaf elətdirin, amma cəmiyyəti unutmayın qətiyyən, orada bir təşəbbüskarlıq bacarığı var və mən istəyirəm ki, bizdə bir ideya var ki, mamı qalıb, biz gəncədə bunu çox tez-tez deyirik, mənəmi qalıb deyə bir düşüncə tərzi var. Məsəl üçün, məhlənizdə ola bilər ki, zibil aşıb daşır, amma bir qonşu belə zəng eləyib əlaqəli quruma şikayətini eləmir. Çünki birinci mərtəbə deyir, əşi 2 eləsin, 2 deyir, 3 eləsin, 3 deyir, 4 eləsin, 4 deyir, 5 eləsin və nəticə itibarilə o zibil aşıb daşır. Çünki hamı düşünür ki, mən lijb məndən uzaq olsun, mənlik deyil. Amma mən bu yanaşmanı həqiqətən sevmirəm, çünki düşünürəm ki, biz bu ölkənin vətəndaşıyıqsa, biz bu cəmiyyətin üzvüyüksə, biz bu cəmiyyət üçün məsuliyyət daşıyırıq. Elə gələcək uşaqlarımız üçün də, öz ailə üzvlərimiz üçün də və s. Ona görə də təşəbbüskar olmalıyıq. Yəni, əgər təşəbbüskar olsaq, korrupsiya da aşağı düşəcək, təşəbbüskar olsaq, cəmiyyət də müsbət yöndə daha tez inkişaf eləyəcək və ən əsası, biz təşəbbüskar olsaq, biz dövlətə də dəstək göstərmiş olacaq. Biz gözləyirik ki, deputat eləsin, nazir eləsin və ya digər qurumlar eləsin. Amma siz nə dərəcədə o qurumlara dəstək göstərirsiniz? Elə dəstək şikayət etməkdən də başlayır ki, məsul şəxslər öz öhdəliklərini bilsin və başa düşsün ki, bu insanların şikayət etmək kimi qabiliyyətləri var. Və ya da ki, tək təşəbbüskarlıq, yəni şikayət məktubları yazmaqdan ibarət deyil. Siz təşəbbüskar ola bilərsiniz, başqa gənclər üçün ola bilərsiniz. Siz özünüz hal-hazırda təşəbbüskarlığı irəli sürüb bu YouTube kanalını yaratmısınız ki, digər insanları maarifləndirəsiniz. Biz maarifləndirməyə çalışırıq. Siz o maliyyə məsələsinə toxundunuz. Biz də özümüz də yəni siz də özünüz sıfır maliyyələşin, bəli. Yəni görürsünüz. Biz sadəcə olaraq biz də çatdırmağa çalışırıq ki, belə bir şey var, belə insanlar var, belə layihələr var. Hansı ki, biz öz vaxtında yararlana bilməmişik. Yəni bilməmişik ki, belə heç kim bizə göstərməyib ki, belə bir şey var. Yəni özümüz də axtarmağı bir yerə kimi də yəni axtarmaq bilmirsən axı ki, necə olur. Yəni belə deyim də, bir gəlir haldasa görəsən ki, onu təbii bəli, elə məsələ də oradadır ki, mən öz şəxsi təcrübəmdə göstərmək istəyirəm ki, bu insan alveri deyir, gedirəm, salamat qayıdıram. Yəni məsələ oradadır və bir də mən xanım olduğum üçün də bu daha rahatdır insanlara güvən yaradır ki, oğlan bir də bir deyim vardı, əşi oğlan xeylağıdır, getdi, gəzdi, gəldi. Yox, elə mən xanım kimi sağ salamat gedib qayıtmışamsa, bu digərlərində daha çox güvən yaradır. Və yenə də deyirəm, təşəbbüskarlığı aşılamaqda da məqsəd odur ki, siz ola bilər ki, insanlara deyirsiniz ki, məsəl üçün mən də bayaq gələndə təəccübləndim ki, siz bu qədər layihə edirsiniz də. Nə yaxşı
eləyirsiniz, maliyyəniz yoxdur. Sonra başa düşdüm ki, bu sizin sırf cəmiyyət üçün olan bir təşəbbüsünüzdür. Yəni bu fikir, bu təəccüb ki, kimsə pulsuz nəsə eləyəndə olmamalıdır. Yəni hamı gözəl başa düşməlidir ki, bəli, cəmiyyət üçün çalışırıq, bir ölkədə yaşayırıq. Yəni bu ölkənin rifahı üçün çalışırıq. Niyə də olmasın? Vətənpərvərlik burdan başlayır. Yəni ki, müharibədə bayrağı taxıb da gəzməklə bulvarda məsələ bitmir. Məsələ ondan bitir ki, o zibili yerə atmamaqdan başlayır. Məsələ elə məsuliyyətli yanaşmaqdan başlayır, rüşvət almamaqdan başlayır. Mənə görə vətənpərvərlik bundan ibarətdir. Yaxşı, bu layihələri dedik. Okay. Və sizin özünüzün məsəl üçün belə bir layihələr varmı ki, məsələn sonra pul yatırırsınız, nəsə bir şey eləməyə çalışırsınız ki, orada inkişaf eləsin. Məsəl üçün bir iş deyə, biznes deyə ayrı bir varmı? Və yaxud da məsələn bir hobbi, qıraqlı bir məsələn bir hobbi. Aha. Bəli, mənim şəxsi biznesim olubdur. Bəli, rəfiqəmlə birgə biz Magic Flowers adlı bir biznes yaratmışdıq. Bu toy və ad günü dekorasiyası ilə ibarət idi və fərqli bir yanaşma idi. Böyük ölçülü gülləri hazırlayırdıq. Biz deməli ki, rəfiqəm ilə birgə getmişdik Ukraynaya, bunun istehsalını öyrəndik. Ondan sonra gəldik Azərbaycanda istehsal eləməyə başladıq. Bəli, bəli, istehsal eləyirdik. Yəni bu sırf adi, belə deyək də, süni güllərdən hazırlanmış dekorlar deyildi. Sırf əl işi idilər ki, məsəl üçün siz necə bu çiçəyi deyə görürsünüz burada. Mən bu çiçəyi 2 metrlik hündürlükdə də yarada bilirəm. Yəni bəli, elə eynən bənzərini bir buketi yarada bilirəm sizin üçün. Təbii yox da. Təbii yox, bəli, süni materiallardan, amma eynən təbiətdə olan istənilən bir günü, gülü həmin o bizim materialla ki, biz onu gətirirdik, o materialla ilə istehsal edirdik və elə bir gül dekorasiyalar hazırlayırdıq. Onları da ad günü toy nişanlarda istifadə edirdik. Yəqin bu da pandemiyada dayandı. Əlbəttə pandemiyada dayandı, amma daha öncəsindən dayanmışdı. Pandemiyada yox. Çünki məsələ oradaydı ki, orada istehsalat prosesi ilə də mən və rəfiqəm məşğul idik da. Və bu fiziki zəhmətdən pul qazanmağa gəlib çıxırdı. Və o biznesin nəticəsində mən başa düşdüm ki, bir biznesə başlayırsanız mütləq şəkildə yaxşı götür-qoy eləmək lazımdır və ambisiyalara qurban getmək lazım deyil də. Və məsəl üçün o biznesdə ambisiyalarımın qurbanı oldum. Niyə? Mən istəyirdim ki, mənim şəxsi biznesim olsun. Hə, ki mən biznes lady olum, şəxsi biznesim olsun. Amma digər tərəflərini görmürdüm ki, sənin şəxsi biznesin olanda sən 9 saat işləmirsən də, sən işləyirsən 24 saat, sən o biznesin hər tərəfli məsuliyyətini daşıyırsan və o bizneslə də məşğul olmaq istəyirsənsə, sırf sənin sevdiyin bir sahə olmalıdır. Yəni mənim bacarığım var, hə, yaxşı fiziki gücüm də var, bacarığım da var, istehsala əlim də yatqındır, amma o məni xoşbəxt eləmir. Fiziki əziyyətdən pul qazanmaq məni xoşbəxt eləmir, çünki öz belə deyək də bacarıqlarımı və kapasitemi israf etmiş kimi hiss edirəm özümü. Çünki bu beyindən daha çox pul qazana bilərəm, daha faydalı ola bilərəm. Niyə də ondan pul qazanmayım? Nəinki belə deyək də dekorasiya işinə və o səhvimin belə deyək də səhvimi olduğunu müşahidə elədim. Amma yenə də çox minnətdaram o biznesə, çünki inanılmaz şeyləri mənə öyrətdi. İndi inanıram ki, mümkünsüz heç nə yoxdur. O biznesin nəticəsində inanıram bunu. Çünki son məqamda olurdu ki, dekor hazırlayırdıq, nəsə çatdırırdıq və sən o qədər çətinliklər yaşamışdıq da və elə bir biznesdə, yəni toy dekorasiyası və sər ki, biz dərəyə gedirdik və ya dəmir bazarına gedirdik və iki xanım dəmir bazarına gedibdi, çünki oradan dəmir alırdıq və o münasibətdə çox şey öyrətdi. Kişilər hamı kömək olmağa çalışır və ya sual verirlər ki, siz nə gəzirsiniz burada da? Yəni insanlara izah edirdik ki, öz işimizdə, öz biznesimizdə iki xanım gəlmişik dəmir almağa da, nə var bunda? Yəni bu kimi çətinliklərlə qarşılaşdıq, amma o biznes mənə çox şey öyrətdi. Zəhra, belə bir şey deyək. Sevdiyiniz kitab janrı və yaxud da kitab varmı ki, hansı ki, məsləhət görə bilərsiniz? Oy, utanım burada, ya utanmayayım. Məsələ ondan ibarətdir ki, mənim oxumaqla bağlı çox ciddi problemlərim var. Sırf kitab oxumaqla bağlı çox ciddi problemlərim var. Çalışıram ki, qulaq asam, amma ümumiyyətlə belə deyə bilmərəm ki, yeni informasiyanı necə alırsınız? Yeni informasiyanı internet üzərindən alıram, amma bədii ədəbiyyat oxumuram məsəl üçün mən qətiyyən. Heç ümumiyyətlə oxumursunuz. Oxumuşam məktəb vaxtlarında. Hə, bu utanıram bunu deməyə. Amma niyəsə mənim oxumaqla bağlı böyük problem. Çünki mən kitab açan kimi mənim yuxum gəlir. Yuxu gəlir. Hə. Və mən çox tələskən insanam, çox nəticə yönümlü insanam da. Mən məsəl üçün kitabı açıram, bir oxudum iki səhifəsini, baxıram ki, bu nə vaxt qutaracaq, bu nə vaxt qutaracaq, belə olur. Və o prosesə zövq alamıram. Məsəl üçün açım bir ədəbiyyatı, orada nə bilim, hansı əsəri deyim sizə. Orada Alisa v stranye çudes, ən primitiv Alisa v stranye çudes, mən o kitabın içində yəni yaşayamıram da ki, görüm Alisanın başına nə iş gəldi, mən axırını açıb oxumaq istəyirəm, görüm bu Alisanın başına nə iş gəldi. Hə, biraz o kimi amma çox praktikə. Bir məsələdir, məsəl üçün siz danışırsınız, amma
Yəni kifayət qədər bilikli danışırsınız da, ola da informasiyanın hardansa mənbəyi olmalıdırmı? Bəli, videolar izləyirəm mütəmadi şəkildə, əlbəttə ki, YouTube üzərindən mütəmadi, yəni mənim yemək prosesim belə videolarla müşahidə olunur ki, hər hansı bir informasiyanı belə deyək də mənimsəyim, belə baş verir. Yenə də deyirəm, məsələ kitabda mənim hövsələsiz olmağımdadır və çox nəticə yönümlüyəm də ki, axırını bilim, axırın oldu. Məktəb vaxtında belə bizdə var idi kitablar, bir də var idi kratki sadirjaniye deyirdilər də, qısa xülasəsi əsərlərin. Mən məsəl üçün həmişə qısa xülasəsini oxuyurdum ki, çünki o ədəbiyyatdan ki, siz zövq alırsınız, insanlar o var ki, onu oxuyur, onu yaşayır və s. Mən yaşayamıram, nəticəni görək. Bax, həyata, kariyeriya deyək, biznesə deyək, yəni ilk addımlarda atan insanlar da, biz bunlara belə adlarını belə bizneskarlar qoymuşuq. Təşəbbüsdən gələrək. Onlara nə məsləhət görərdiniz ki, bax, məsəl üçün sizin o gənc yaşlarınızda o çətinliklər olubdu, onlardan necə çıxmışsınız? Nə məsləhət görərdiniz ki, bir pilləcəmiz onları yuxarı qaldıra bilsin indi? Aha, gənclərə. Gənclərə bütün imkanları dəyərləndirməyi tövsiyə edərdim. Əlbəttə ki, ilk növbədə imkanlar da ingilis dili ilə əlaqəli olduğu üçün sırf istəyərdim ki, gənclər öz ingilis dili bacarıqları üzərində çalışsınlar mütləq şəkildə. İngilis dili bacarıqları üzərində çalışdıqları təqdirdə yeni imkanlara çıxışları olacaq və bu yeni imkanlar bir tək beynəlxalq layihələr ilə limitlənmir. Eyni zamanda beynəlxalq grantlar ilə də əlaqəlidir. Yəni məsələn, Amerika səfirliyi grant elanı verir ki, ora təklif ingilis dilində yazmaq lazımdır. Yəni onu yaza bilərlər belə deyək. İngilis dili bacarıqları olduğu təqdirdə bütün imkanlardan çalışsınlar ki, xəbərləri olsun. İmkanlar dediyim nədir? Gənclər fondu grant elanı verir, beynəlxalq təşkilatlar və səfirliklər grant elanları verir. Yəni onları axtarsınlar, əgər hər hansı bir ideyaları varsa və o ideyanı həyata keçirmək istəyirlərsə və ən əsası oturub gözləməsinlər ki, məsələn, mənim ideyam var, belə partlayış ideyam var. O ideya üçün çalışmaq lazımdır. Ya sıfırdan özləri başlayıb nəsə edə bilirlərsə, müəyyən səviyyəyə çatdırsınlar və ya da ki, o ideya üçün bir maliyyələşdirəcək şəxs tapsınlar. İndi Gənclər və İdman Nazirliyi də ideyalara açıqdır, oradan başlaya bilərlər, gənclər fonduna müraciət edə bilərlər, regional inkişaf ictimai birliyi deyə təşkilat var, onlara müraciət edə bilərlər. Yəni ki, əsas odur ki, bəhanə gətirməsinlər, çalışsınlar və inanıram ki, nəticələnəcəkdir və təşəbbüskar olsunlar. Hər şey bu təşəbbüskarlığın başındadır. Təşəbbüskar olanda sən uzanıb divanda demirsən ki, ayda pul olsaydı falan layihəni eləyərdim. Sən deysən ki, ayda nə gözəl ideya ağlıma gəldi, sögedim elə mən işimin dalınca. Instagramdan suallar rubrikasına başlayırıq. Deməli, Tovuz Hüseynov bizdən soruşur. Getdiyiniz, ancaq qayıtmaq istəmədiyiniz şəhər, getdiyiniz, tez qayıtmaq istədiyiniz ölkə. Aha, başa düşdüm. Deməli ki, Tovuz xanım idi də. Aha, Tovuz xanım söyləyir ki, gedib də qayıtmaq istəmədiyim ölkə, bir də ki, gedib də tez qayıtmaq istədiyim bir ölkə hansı olubdur. Tez qayıtmaq istədiyim ölkə prinsipçi olmayıb. Hindistanda belə acından, belə deyək də, suyla, çörəklə, qidalanda belə mən qayıtmaq istəmirdim. Çünki mən tamamilə başqa şeylərdən zövq alırdım orada prosesdən. Və gedib də peşman olduğum hələ bir ölkə olmayıbdır. Hər şeydən razı idim, məni qane edir və hər zaman biz bu baxış açısından da asılı da, yəni ki, hər zaman özümü əyləndirməyə bacaran bir insan olduğum üçün həmişə bir əyləməyə səbəb tapırdım və zövq almağa səbəb tapırdım. Amma gedib də qayıtmaq istəmədiyim, məsələn, Şrilankanı çox sevdim və mən istəyərdim ki, frilans olaraq işləyim, pulumu qazanım və Şrilankada o okeanın sahilində yaşayım və bir də mən isti ölkələri çox sevirəm. Orada isə 365 gün günəş, yəni adam bundan artıq nə istəsin. Düz indi orada da vəziyyət gərgindir. Orada bilirəm, orada gedirəm. Hə, heç düşmədi, Azərbaycanlar ora gedir, gəzməyə heçir. Dostlar, indi tez-tez verilən suallar mərhələsinə keçirik. Deməli, bu mərhələdə biz sualları tez-tez veririk, siz də bacardığınız qədər tez-tez cavablandırmaq çalışın. Yəni, sizdən açıq səmimi cavab gözləyir və bu mərhələ heç cürə montaja getmir, olduğu kimi verilir. Gözəl. Sevimli avtomobil markanız? Ağlıma gəldi Kia Soul, niyəsə. Diplom yoxsa bacarıq? Bacarıq. Sevdiyim futbol klubu? Futbol sevmirəm. Onu maraqlanmışsınız. Baxın, bu sizin mövzuya daha yaxındır. İstənilən bir insan, hətta biz də də, yəni oteldə bir yerdə olanda, oradan çıxanda özümüzdən nəsə mütləq götürürük. Aha. Hələ, yetə uğruyuruq da. Siz nə uğruyursunuz? Kolonya, axırıncı səfə yadımdadır. Kolonya var idi, belə qəşən keyfiyyətli. Türkiyədən gələndə onu gətirmişdim. Böyüydü, hələ də istifadə edirəm. Bir il tamamlanacaqdı və kolonya spirtdən daha yaxşıdır deyə, belə ətri də var idi deyə, çox da qəşən ətri var idi. Onu da götürdüm, gəldim. Xoşbəxt olmaq sənin üçün nə deməkdir?
xoşbəxt olmaq mənim üçün bu emosiyalardan ibarətdir də belə kəpənəkləri uçuşmağı içərimdə və eyni zamanda bəzi şeylərin fərqinə varmaq ki, valideynlərim sağdır, salamatdır, pulum var, bu da mənim üçün əhəmiyyətlidir və eyni zamanda səyahət də mənim üçün xoşbəxt edir. 7 vur 6 bərabərdir. 54. 42. Oh, 42. 7-8-56-dır. Sevdiyiniz insanla harada tanış olmuşsunuz? Bağçada mı, məktəbdə mi, belə deyək, səyahətdə mi? Aha. Instagramda. Instagramda. Aha, maraqlı. Əgər yoluna telefonla gedənlərə necə baxsınız? Hər ənin seçimidir. Mən çox belə demokratiyanı sevən insanım, ona görə hər ənin seçimidir. Baxın, belə bir sual. Bir adaya düşsəz və adada sizi yeməklə, hər bir şeylə təmin edirlər. Sadəcə olaraq sizdən tələb olunur ki, bir musiqi götürəsiniz özünüzdə, bir kino götürəsiniz, bir kitab. Kitab dediniz ki, bu adı deyil, adada bir musiqi, bir kino. Bir musiqi və bir də kino. Musiqi, mən biraz zövqüm qəribədir, o da məsəl üçün 90-cı illərdə olan musiqilərdən nəsə götürə bilərdim. Elə Aygün Kazımov ola bilər, Faiq Ağayev ola bilər, Brilliant Dadaşova da ola bilər, elə özümüzünkilərdən çox kənara getmədən. Film isə, serial götürərdim, film deməkdə, o 40 dəqiqə olacaq, serialın ən azı biraz çevir-çevir bax. Həmin vaxtı baxmaq olsun. Sağ olun. O da serial ağlıma Emily in Paris gəldi, hansı ki Netflix-də verirdilər, o maraqlıydı. Okay. Əyləncəli idi də yəni. Okay. İndiyənə kimi qazandığınız ən böyük gəlir bir dəfəyə? 3000 manat bir dəfəyə. Bəs bir dəfəyə itirdiyiniz ən böyük məbləğ? Bütün pandemiyada təyyarə biletlərimin hamısı, Amerikaya aldığım təyyarə biletlərim var idi, $500 idi. Həyatınıza pozitiv təsir göstərən şəxsin adı? Bir neçə şəxs var, elə iş yoldaşlarım var, çox müsbət təsir göstərirlər mənim həyatıma, iş yoldaşlarım, valideynlərim özü də, anam ələ xüsusda, belə. Ukrayna yoxsa Rusiya? İndiki vəziyyətdə Ukrayna. Uşaq vaxtda sizə nəyinə qorxudurdular? Nəyinə qorxudurdular? Elə bir qorxu, yəqin ki, süpürgəçi olacaqsan, oxumasan, iş tapamayacaqsan, bu belə şeylərdən. Sevdiyin idman növü? Nəyi sevirəm mən? Pilatesi çox sevirəm, nə bilim, bungee jumping, bütün belə ekstraordinari nə idman varsa onları. Bax, belə bir fürsət olsaydı da, nə vaxtsa, indi demirəm. Bəli. Yaradıcı ilə görüşsən. Aha. Ondan nə soracaqdır? Yaradıcı, hansı bildiyimiz yaradıcı? Tanrıdan. Soruşardım ki, həyatın məqsədi var ümumiyyətlə, biz belə yaşayırıq. Yəni, bizim missiyamız nədir? Hə, yəni, var mı ümumiyyətlə? Yoxsa bunu biz öz həyatımızı maraqlı etmək üçün missiya tapırıq özümüzə? Yəni, onu soruşardım. Varlığın ümumiyyətlə bir məqsədi, bir məramı var mı? Mauritaniyanın paytaxtı. O, heç bilmirəm. Bu, bir deyək, Nouakchott şəhəridir. Heç bilsəm də yadım. Gizli istedadınız var mı və varsa nədir? Gizli istedadım, yaxşı fit çala bilirəm elə. Çala bilərsiniz? Aha, dırnaqlar mümkən versən. Daha yaxşı çalır ama. Heç vaxt alınmır. Bu mənim uşaqlıq arzumuydu ki, mən bunu çalmağı öyrənim və dayılarımın biri öyrətdi mənə. Baxın, bugün həyatınızda son gününüz olsa, nə işlə məşğul olardınız? Nə işlə məşğul olardım? Ailəmlə keçirərdim. Mən sizə, indi bu dəqiqə götürsəm, məsəl üçün, 1 milyard dollar pul versəm. Bəli. Siz nə işlə məşğul olardınız? Yəni, demək istəyirəm, indiki işinizlə məşğul olardınız, yoxsa başqa bir işlə məşğul olardınız? İndiki işimlə məşğul olardım, amma hansı işimlə? Blogerlik fəaliyyətimlə məşğul olardım, hansı mənada, məsəl üçün, pulum var da. Amma ikisindən də məşğul olardım. Həm, belə deyək də, o pulu inkişafa xərcləyərdim, marifləndirməyə və sər xərcləyərdim və eyni zamanda çıxıb gedərdim, Şırlankada oturardım. Özüm üçün qəşə bloqlar çəkərdim, nə yalan deyim, sayı deyim ki, ölkənin yarısına pul paylardım, yox. Niyə də yox? Yəni, amma əlbəttə onu investisiya da eləyərdim mütləq şəkildə. Elə yox ki, 1 milyonu elə özüm yiyim, ömrümün axına kimi bəsdi, yox, mütləq fikirləşərdim ki, pulu artırmaq lazımdır. Pul yoxsa vicdan? Vicdan. Güc nədədir? Güc doğru olmaqdadır və ya güc ədalətli olmaqdadır. Canı xan, təşəkkür edirik, gəldiyiz. Həqiqətən iştirak elədiniz, marifləndirdiniz. Nəinki bizi, hətta izləyicilər də böyük ehtimalə marifləndirlər, müəyyən bir özlərinə bir nəticə çıxardarlar və gələcəkdə bunlara çox lazım olar.
Ama burada böyle deyik, ben nokta koymak istemiyorum ki, yani sonra yani geldi, sonra çekti zana kalmadı. Ama ne baksa ya da gözlülüşsü, yine böyük memnuniyetler, yeni haberler ile, yeni imkanlar ile esas mesela. Yeni layihalar ile, böyle deyik. Gelersiniz, mutlaka iştirak edersiniz. Bizim için de şad olar. Bir daha teşekkür ederim. Benim için de. Çok sağ olun davetiniz için ve ben bir vatandaş olarak size minnettarım ki böyle bir teşebbüsü siz hayata geçirirsiniz. Çok sağ olun. Çok sağ olun. Biz de size teşekkür ederiz. Değerli izleyiciler, bizden bu kadar. Sizden ise talep olmayı yegane bir şey. Bu videonu like elemeyi daha çok insanlar görsün. Şehirlerde videoda bağlı öz fikrinizi bildirmeyi, sizinle netice çıxartınız ve kanala abone olmak. Yeni videolarda görüşmek ümidiyle. Sağ olun.